Salam əziz şagirdlər, bizim video izahlarımız rasional kəsirlər bölməsinin sonuncu hissəsi ilə davam edir. İfadələrin ədədi qiymətinin tapılması. İzaha keçməzdən öncə ekrandakı məlumatları hər dəfə olduğu kimi sizin nəzərinizə çatdıracağım. Dərs və sınaq qrupları haqqında məlumat almaq istəyirsinizsə, nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sınaq qrupumuzda sınaqlar sizə göndərilir və sonra isə video izahlar şəklində atılır. 15 sınaqdan ibarətdir. Hər aylıq 15 sınaq, yəni gün aşırı bir sınaq işləyəcəksiniz və sınaqlarla mükəmməl şəkildə təkrarlanmış olacaqsınız. Sınaqların keyfiyyətinə söz ola bilməz. Eyni zamanda dərsləriniz haqqında da məlumat almaq istəyirsinizsə 055-438-34-83 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. İnstagram hesabımı da qeyd etmişəm. Orada maraqlı sınaqlar, maraqlı paylaşımlar olur. Girib baxa bilərsiniz, izləməyə ala bilərsiniz və kanala abunə olmağı da unutmayın. Kanala hər gün mütəmadi olaraq yeni videolar yükləndiyi zaman xəbərdar olub izləyə biləsiniz. Keçirik video izaha. Birinci sualımız olacaq. 3A üstəgəl 2B bölünsün B. Bərabərdir 8 olarsa A üstəgəl B böl B ifadəsinin qiymətini soruşur bizdən. 8-in məxrəcini 1 yaza bilərsiniz. 1 yazdığınız zaman bu olacaq tənasüb. Çarpaz vursanız olacaq. 3A üstəgəl 2B bərabərdir 8B. Burada olacaq 3A bərabərdir 2B-ni sağ tərəfə keçirsəniz çıxmalısınız. 3A bərabərdir 6B və hər tərəfi 3-ə ixtisar etsəniz A-nın cavabını 2B alırsınız. Və sizdən soruşur A üstəgəl B bölünsün B ifadəsinin qiymətini tapın. A-nın yerinə yazırsınız 2B, axı biz aşağıda tapmışıq, bunu əvəz eləyəcəksiniz. Üstəgəl B bölünsün B. Bərabərdir 3B böl B, B-ləri ixtisar edəcək, cavabımız olacaq 3D variantı. Keçirik ikinci suala. Burada çarpaz vursanız 4-ün məxrəcinə 1 yazdıqdan sonra A bərabərdir 4B olacaq. Soruşulan ifadə nədir? 2A kvadratı çıxaq AB bölünsün AB üstəgəl 3B kvadrat. Bütün A-ların yerinə baxın, harada A görürsünüzsə, yerinə yazacaqsınız 4B. O zaman olacaq 2 vur 4B-nin kvadratı çıxaq 4B vurulsun B bölünsün A-nın yerinə 4B vuraq B üstəgəl 3B kvadrat. Sadələşdirək. Uşaqlar 4B-nin kvadratı 16B kvadrat edəcək. 2-yə vurursunuz 32B kvadrat çıxılsın. Bu isə bizə verəcək 4B kvadrat. Aşağı 4B kvadrat çıxaq üstəgəl daha doğrusu 3B kvadrat. 32B kvadratdan 4B kvadrat çıxırsınız. 28B kvadrat bölünsün 7B kvadrat. Kvadratlar ixtisar edir. 28, 7-yə böldüyünüz zaman olacaq cavab 4B variantı. Üçüncü suala baxırıq. Yenə üçüncü sualı 5-in məxrəcinə 1 yazırsınız və çarpaz bunu vurursunuz. X üstəgəl 2Y bərabərdir 5Y. X bərabərdir 5Y çıxaq 2Y, yəni X-in yerinə 3Y yazıb əvəzləmə aparacaqsınız. Bizdən soruşur 7X bölünsün Y bərabərdir 7 vur, X-in yerinə 3Y bölünsün Y. Y-lər ixtisar edəcək, 7 dəfə 3 olacaq 21 cavab D variantı. Dördüncü suala baxırsınız, 3-ün məxrəcinə 1 atırıq, çarpaz vururuq. X üstəgəl Y bərabərdir 3Y, X bərabərdir 3Y çıxaq Y, yəni X bərabərdir 2Y. Bu əvəzləməni aparıb 3X kvadratı çıxaq 4Y kvadratı bölünsün Y kvadratında. Bütün X-dən yerinə yazmaqla edirik, bərabərdir 3 vurulsun X kvadratın yerinə yazacağım 2Y-in mötərizdə kvadratı. Birbaşa yazmıram, belə yazıram ki, daha aydın başa düşəsiz. 2Y-in kvadratı 4Y kvadratı edir. 3-ə də vurduğunuz zaman bu isə 12Y kvadratı olacaq. Çıx 4Y kvadratı bölünsün Y kvadratı. Surətdə 12Y kvadratından 4Y kvadratını çıxırsınız 8Y kvadratı. Y kvadratına bölürsünüz, ixtisarla gedir. Cavab qalacaq 8Y variantı. 5-ci sualla davam edirik. A üstəgəl B bölünsün B bərabərdir 0,5. Uşaqlar 0,5 ixtisar etdiyiniz zaman 2-də 1 deməkdir. Mən bunu 2-də 1 yazacağım ki, rahat həll edək. Onluq kəsirlər yorur insanı. Bu çarpaz vursanız 2A üstəgəl 2B olacaq. Buranı çarpaz vurursunuz. Bərabərdir B. Tənasüb daxı. Bu da olacaq.
2a bərabərdir b çıxaq 2b, yəni 2a bərabərdir mənfi b-yə. Bu o demək ki, b bərabərdir mənfi 2a. Harada b görürsünüz, aparıb yazacaqsınız yerinə mənfi 2a. A kvadrat çıx b kvadratı bölünsün a b yazılıbdır. Bərabərdir. Yazacaqsınız a kvadratı çıxaq. B'nin yerine mənfi 2a'nın kvadratı bölünsün. A vurulsun. B'nin yerine yine mənfi 2a. Olacaq a kvadratı çıxaq 4a kvadrat uşaqlar. Mənfinin kvadratı müsbət edəcək ama karşıda mənfi var. Burada da mənfi 2a kvadratı. Sürət mənfi 3a kvadratı bölünsün. Mənfi 2a kvadratı. İxtisarlar gedir. 3 ilə 2 ilə 1 tam onda 5 mənfi mənfini aparır. Cevap D variantı kalacak. 6-cı suala baxırsınız. A 3 tam onda 2 olarsa ifadənin qiymətini hesablamaq tələb olunur. Bunu vuruqlarına ayıraq ilk öncə. Vuruqlarına ayırıb sonra yerinə qoyduğumuz zaman rahat olacaq uşaqlar. Mənfi 12-ni elə 2 ədədin hasili şəklini göstərməlisiniz ki, topladığınız zaman mənfi 1 etsin. Təbii ki, mənfi 4-dən müsbət 3 neynirdik? Bunların hər birinin qarşısına bir A ədədi artırdıq. Onda belə olacaq. A çıxılsın 4. A üstə gəl 3 kimi vuruqlarına ayrılacaq. Aşağıdakı ifadə 3 çıxaq A. 3 üstə gəl A'dır. A üstə gəl 3-dən 3 üstə gəl A ixtisar gedəcək. Yekunda qalacaq A çıxaq 4 bölünsün 3 çıxaq A. A'nın qiyməti 3 tam 12 olduğundan 3 tam 12 çıx 4. Aşağıda da 3 çıxaq 3 tam 12. 3 tam 12'den 4 çıxırsınız, mənfi 0 tam 10'da 8. 3'den 3 tam 12, mənfi 0 tam 10'da 2. Bərabər olacaq 0 tam, sıfırlar ixtisar gedir, daha doğrusu, vergüllər ixtisar gedir uşaqlar. 8 bölünsün 2, vergüllər ixtisar gedir ifadəsi biraz düzgün deyil. Elə bir sürəti də ona vurursunuz, məxrəci də ona vurursunuz. Bu da eləyir 8 böl 2 bərabərdir 4 cevap Y variantı. Birbaşa da qoyub hesablaya bilərdiniz. Ama məsələn ətraflı yazdı, o sizə problem ola bilərdi. Ona görə bunu vuruqlara ayırma ilə gedin ki, bizdən tələb olunan bu misalda onun vuruqlara ayrılması da görək biz onu bilirik, yoxsa yox. Deməli, mənfi 12-ni 2 ədədin hasili şəklində göstərməliyik ki, onları toplayanda müsbət 1 versin. Ona görə 4 müsbət 3 mənfi olacaq və bunların hər birinin qarşısına 1 A artırırıq. Onda olacaq A üstə gəl 4, bir də A çıxaq 3. Kimi vuruqlarını ayıracaq? 3 çıxaq A, 3 üstə gəl A. Bərabərdir. A üstə gəl A çıx 3 ilə 3 çıxaq A ixtisar gedəcək, mənfi 1 qalacaq. Geridə qalanları yazıram. A üstə gəl 4. Mənfini kəsrin qarşısına verirəm. 3 üstə gəl A. A'nın yerinə mənfi 3 tam 10'da 1 yazırıq. Mənfi 3 tam 10'da 1 üstə gəl 4. Aşağıda 3 üstə gəl mənfi 3 tam 10'da 1. Bərabərdir. Mənfi kəsrin qarşısında da ondan işim yoxdur. Mənfi 3 tam 10'da 1'in üstünə 4 gəldiyim zaman 0 tam 10'da 9. 3'ün üzerine mənfi 3'də 1 gəldiyim zaman mənfi 0 tam 10'da 1. Mənfi ilə mənfi gedəcək. Sürəti də məxrəcdə 10'a vursanız 9, 1 bölünsün 1. O da bərabərdir 9 olacaq. Cavab D variantı. 8-ci suala baxırıq. Deməli, sürəti açıb sadələşdirək. X kvadratı üstə gəl 2x, y üstə gəl y kvadratı çıx kənarda 4x, y müxtəsər vurmadı. Aşağıda müxtəsər vurmadı. Açırıq. Üstə gəl 4x, y bərabərdir. Sürətə baxaq. X kvadratı müsbətlə mənfi verildiyi zaman bu verəcək 2x, y mənfini. Aşağıya baxırıq. X burada x kvadrat olmalıdır. X kvadratı mənfi 2xy-nə müsbət 4xy, müsbət 2xy verir, üstə gəl y kvadratı. İndi sürət bizə nəyi verir? X çıx y-in kvadratı, məxrəc x üstə gəl y-in kvadratı. İndi x-dən y-in qiymətlərini yerinə yaza bilərik. X 666-dır, y isə 333. 666 çıxılsın 333-ün kvadratı, aşağıda isə 666 üstə gəl 333-ün kvadratı. 666'dan 333 çıxırsınız, 333 qalır, onda kvadratını yazırsınız. Aşağıda toplayırsınız 999 kvadratı. Kvadrat nə deməkdir? 2 dəfə hasil deməkdir. Aşağında 2 dəfə hasilini yazırsınız. Çünki ixtisarıya yenə istəmirəm çalışasınız. Burada 3, burada 1, burada 3, burada 1. Cavab 9'da 1 qalacaq. B variantı.
Eyni qayda ilə 9-cu sualı yazırıq. Deməli, x çıx y-in kvadratını açırıq. X kvadratı çıx 2xy üstəgəl y kvadratı üstəgəl 4xy. Aşağıya baxsanız, yenə x kvadratı üstəgəl 2xy üstəgəl y kvadratı çıx 4xy. Bərabərdir. Yuxarıda x kvadratı, sonra bununla bu sizə verəcək üstəgəl 2xy üstəgəl kənarda y kvadratı. Keçirsiniz məxrəcə x kvadratı, bununla bu verəcək mənfi 2xy üstəgəl y kvadratı. Sürət bizə verir, müxtəsər vurma düsturu x üstəgəl y-in kvadratı, yəni cəmin kvadratı, aşağı isə məxrəc verəcək fərqin kvadratı. İndi x-dən y-in qiymətlərin yerinə yaza bilərsiniz. 666 üstəgəl 222-nin kvadratı bölünsün 666 çıx 222-nin kvadratı. Yuxarı olacaq 888 kvadratı, aşağı 444 kvadratı. 888-in kvadratı nə deməkdir? Onların ikisini iki dəfə hasili. Aşağıda eyni qayda ilə. Burada ixtisar edirsiniz 2, ixtisar edirsiniz yenə 2, 2-ni 2-yə vurursunuz, cavab olacaq 4. Yəni, Y variantı. 10-cu suala baxırıq. 10-cu sualda B kvadratı üstəgəl 1 bölünsün B kvadratını bu tərəfdə saxlayıb, 14-ü keçirdirəm sağ tərəfə uşaqlar. Deməli, mən bunun hər tərəfinə, belə deyək də, x kvadratı üstəgəl y kvadratı köməkçi müxtəsər vurma düsturumuz yadımızdadır mı? Bunu tətbiq edəcəm. X plus y-in kvadratı çıxılsın 2xy. Baxın, bu düsturdan istifadə edəcəm. Yəni, B üstəgəl 1 bölünsün B-nin kvadratı çıxılsın 2 vurulsun bunların hasili. Bax, bu düsturu tətbiq etdim. Düsturu bilməyənlər qeyd etsin. Bu olacaq B üstəgəl 1 bölünsün B-nin kvadratı. Çıxaq, bunlar ixtisar edir 2, bərabərdir 14. B üstəgəl 1 bölünsün B-nin kvadratı bərabərdir 16. Kvadratı 16-dırsa, deməli, özü olacaq ya 4 ya da mənfi 4, plus minus 4. Amma bizdən modulun soruşur. Modulda soruşduğu üçün cavabımız mənfi 4-ündə, müsbət 4-ündə modulu 4 olduğundan A variantı. 11-ci suala baxırıq. Tənasüb kimi yazsanız, olacaq x bərabərdir 2y. Orada uşaqlar, x-in yerinə 2, y-in yerinə 1 yazıb da gedə bilərsiniz. Qapalı suallarda bu problem deyil, amma ətraflı yazılarda problem yarada bilər. Çünki sonsuz sayda həll çoxluğu var da, məsələn, x-in yerinə 4, y-in yerinə 2 və s. belə də yazıb gedə bilərsiniz. Amma ətraflı yazıda tam bal almaq istəyirsinizsə, x bərabərdə 2y əvəzləməsindən istifadə etməlisiniz. Harada x görürsünüzsə, yerinə 2y yazacaqsınız. Yazacam 2y-in kvadratı. Üstəgəl x-in yerinə yazıram 2y vur y çıx y kvadratı bölünsün. Aşağıda x-in yerinə 2y kvadratı çıx x-in yerinə 2y vurulsun y üstəgəl y kvadratı bərabərdir. Yuxarıda 2y-in kvadratı olacaq 4y kvadratı. Üstəgəl bu hissə verəcək 2y kvadratını çıx y kvadratı. Bölünsün aşağı 4y kvadratı çıx 2y kvadratı üstəgəl y kvadratı. Surətə baxsanız 4y kvadratı üstəgəl 2y kvadratı 6y kvadratını verir. Y kvadratını çıxırsınız 5y kvadratı. Məxrəcə fikir verin, 4y kvadratından 2y kvadrat çıxdınız, 2 dənə y kvadratı qaldı, üstünə bir dənəsin gələndə olur 3y kvadratı. Və y kvadratlar ixtisar gedir, cavab qalır 5 bölü 3, B variantı. Eyni qaydanı tətbiq edirsiniz 12-yə. A-nın yerinə çarpaz vurub yazırsınız 4B. A-nın yerinə 4B yazdığınız zaman, harada A görürsünüzsə, 4B, baxın, kvadratı çıxılsın. A-nın yerinə 4B, vurax B, üstəgəl B kvadratı bölünsün. Aşağıya baxırsınız, A-nın yerinə 4B kvadratı, üstəgəl A-nın yerinə yenə 4B, vur B, çıx B kvadratı. Yuxarıya baxırsınız, 4B-nin kvadratı 16B kvadratı çıxaq. 4B kvadratı, üstəgəl B kvadratı. Aşağıya baxırsınız, 16B kvadratı, üstəgəl 4B kvadratı,
çıx b kvadratə bərabərdir. 16b kvadratının 4b kvadratını çıxdınız 12, üstünə də bir dənə b kvadratın 13b kvadratı. Məxrəcə baxdığınız zaman bunları topluyorsunuz 20b kvadratı, bir dənə də b kvadratını çıxırsınız, bu bir dənə deməkdir 19b kvadratı. Və b kvadratları ixtisar edəcək 13 böl 19 cavab olacaq y variantı. 13-cü suala baxdıqda isə görürük ki, sürət y çıxaq 2-nin kvadratıdır mötərzədə. Məxrəcdə də yazıb 2 çıxaq y. Y çıxaq 2 ilə 2 çıxaq y bir-birinin əksidir. Əks ədədlərin kvadratları eyni olduğundan yuxarıda 2 çıxaq y-in kvadratı yazsam, heç bir dəyişiklik etmiş olmaram. Əks ədədlərin kvadratları bir-birinə bərabərdir bu qaydaya əsasən. Və burada ixtisarlarım gedər, cavab qalar 2 çıxaq y. Və y-in cavabını da mənə verib axı, 2 çıxaq y-in yerinə deyir 1 tam 4-də 3 yaz. 2-ni də biz 4-də 8 yaza bilərik, sağ tərəfi də 4-də 7 yaza bilərik. Çıxdığınız zaman olar 4-də 1 cavab y variantı. 14-cü suala baxırıq. Birinci sadələşmə aparaq. Sürətə baxdıqda y kvadrat çıx 6, y üstəgəl 9, y çıx 3-ün mötərzədə kvadratıdır. Aşağıda 3 çıx y-dir. Y çıx 3 ilə 3 çıx y bir-birinin əksi olduğundan, əks ədədlərin kvadratları bir-birinə bərabər olduğundan sürətə mən 3 çıxaq y-in kvadratı yaza bilərəm. Yazmaqda məqsədim ixtisarları rahat aparmağımızdır. Burada da olacaq 3 çıxaq y. Y-in qiymətinin 1 tam 5-də 3 olduğu verilib. 3-ü biz 5-də 15 kimi göstərə bilərik. Məxrəci 5 olan kəsir kimi göstərəcəyik. İkinci tərəfi də göstərə bilərik 5-də 8 və bunları çıxarsınız cavab 5-də 7, 5-də 7 də 1 tam 5-də 2-dir. Cavab olacaq A variantı. 15-ci suala baxırıq. Uşaqlar, baxın, buradan x-i çıxardırsınız, ortaq vuruq birinci ilə ikincidən. Onda qalacaq A çıxaq B. Üstə gəl, üçüncü ilə dördüncüdən y-i çıxardırsınız, qalır A çıxaq B. Bölünsün x plus y. Sürətdə A çıxaq B-ni yenidən ortaq vuruq çıxardırsınız, qalır x üstəgəl y. Məxrəcdə olduğu kimi. Və bu x üstəgəl y-lər ixtisar gedir, qalır A çıxaq B. İndi yerinə yaza bilərsiniz. A-nın qiyməti 5 tam 159 verilib, B-nin qiyməti 2 tam 159. Bunlar çıxdığımız zaman cavab eləyəcək 3 A variantı. 16-cı suala baxırıq. Birinci ilə ikincidən y ortaq vuruq çıxardırsınız. Qalacaq A üstəgəl B. Çıxaq üçüncü ilə dördüncüdən x ortaq vuruq çıxardırsınız. Qarşıdakı mənfi içəri təsir etdiyindən yenə A üstəgəl B. Aşağıda y çıxaq x. Sürətdən A üstəgəl B-ni ortaq vuruq çıxardırsınız. Qalır y çıxaq x. Aşağıda yenə y çıxaq x. İxtisarlar gedir, qalır A üstəgəl B. A-nın qiyməti 2 tam %75, B-nin qiyməti 1 tam %25 və topladığınız zaman cavabınız olacaq 4, cavab C variantı. Keçirsiniz 17-ci suala. Sürətə baxın, sürətdə x üstəgəl 2y-in mötərzədə, yox, kvadratı deyil. Burada diqqətli olaq, kvadratı olsaydı, bunların hasilinin iki misli bizə verərdi 4xy, kvadrat deyil. Ona görə olduğu kimi yazırıq, sürəti olduğu kimi yazırıq, çünki heç bir düsturun açılışı deyil. Aşağıya baxırıq, x kubu çıxaq 8, y kubu 2 y-in mötərzədə kubudur. Deməli, aşağını biz vuruqlarına ayıracaq, sürətlə işimiz yoxdur, heç bir düstur vermir sürət bizə. Aşağı x çıxaq 2 y. Kublar düsturundan açsam, birincinin kvadratı, üstəgəl birinci ilə ikincinin hasili, üstəgəl ikinci yerdə dayananı, yəni 2y-in kvadratı, 4y kvadratı. Bununla sürət eynidir, görürsünüz, ixtisarımız burada imiş. 1 bölünsün x çıxaq 2y. İndi qiymətlərin yerinə yazaq, 1 bölünsün x-i deyir 8-də 3, y-i deyir 16-da 11, 2 vurulsun 16-da 11. İxtisar etsəm, burada 8 qalacaq, 1 bölünsün. 8-də 3 çıx, 8-də 11. 1 bölünsün, bu eləyəcək mənfi 8-də 8.
Bunun cevabı mənfi 1. 1'i də mənfi 1'e böldüyüm zaman yenə mənfi 1. Deməli cevabımız olacaq Y variantı. Belə saxlayayım, yazın. Keçirik 18-ci suala. 18-ci sualda da sürətdə heç bir düstur yoxdur uşaqlar. Deməli, sürəti ona görə olduğu kimi saxlayıram. 2xy üstəgəl 4y kvadratı. Məxrəcə baxsanız, görürsünüz ki, x kubu üstəgəl 8y kubu 2y-in mötərizədə kubudur. Deməli, nə etmək lazımdır? Onu kub düsturu ilə açmaq lazımdır. Kub düsturu ilə açsam, x üstəgəl 2y, x kvadratı çıx 2xy, üstəgəl 2y-in kvadratı olacaq 4y kvadratı. Bunlar ixtisar edəcək. Cevap kalacak 1 bölünsün x üstəgəl 2y. Yəni 1 bölünsün x'in qiymətin 8'də 7 veribdir uşaqlar. Üstəgəl 2 vurulsun y'in qiymətin 16'da 9 verib. Bunları ixtisar etsəm, kalacak 1 bölünsün 8'də 7, üstəgəl 8'də 9. 1 bölünsün 8'də 7 ilə 9 topladınız 16. İxtisar getdi, bu ifadənin cevabı 2, o da olur 1 bölünsün 2, cevap C variantı. 19-cu suala keçirik. 19-cu sualda bizə verilibdir A, çıxaq 1 bölünsün A, bərabərdir 2. Amma bunun kvadratı ilə əlaqəli bir şey soruşur. Demək, nə etmək lazımdır? Bu soruşulanı hər tərəfin kvadrata yüksətmək lazımdır. Kvadrata yüksəltdiyiniz zaman birincinin kvadratı çıx 2 vur. Bunların hasili üstəgəl ikincinin kvadratı. Cavabda da 2-nin kvadratı, yəni 4 yazmalısınız. Burada 2-lərə, A-lara baxın, ixtisar gedir. Qalır A kvadratı üstəgəl 1 böl A kvadratı bərabərdir. Bu 2-ni də sağ tərəfə keçirsəm 4 üstəgəl 2, yəni bərabərdir. Cavab olacaq 6, B variantı. Eyni qaydanı tətbiq edirik 20-ci suala. A üstəgəl 1 bölünsün A'nın cevabının 5 olduğu verilib, amma bizdən bunların kvadratları ilə əlaqəli bir şey soruşulur. Demək, nə edəcəm? Mən bunun hər tərəfin kvadrata yüksəldəcəm ki, kvadratları alım. Müxtəsər vurma düsturuna görə birincinin kvadratı üstəgəl 2 vur, birinci vur, ikinci ədəd. Üstəgəl ikinci yerdə dayanan ifadənin kvadratı bərabərdir. 5-in kvadratına da 25 yazırıq. Burada A'ların ixtisar getdiyini görürəm. Məhsulları bir tərəfdə saxlayıram. Burada 2 qalır. 2-nin də bərabərini sağ tərəfinə atacağıq. Sağ tərəfə atanda işarəsi dəyişir. 25-dən 2 çıxırsınız. Cavab 23 B variantı. Keçirik 21-ci suala. 21-də uşaqlar 1-i 1-in kubu kimi düşünəcəyi. 1-in kubu çıx 1 böl A'nın kubunu. 1 çıx 1 böl A. Kublar fərqi düsturuna görə açırıq. Sonra birincinin kvadratı üstəgəl. Bunların ikisinin hasili ilə 1 böl A. Üstəgəl 1 böl A'nın kvadratı. Nöqtəli bölməni kəsirli bölmə kimi göstərəcəyim ki, ixtisarımızı görəsiniz. Baxın, bunlar təmiz ixtisar gedir. Qalır 1 çıxaq, 1 bölünsün A. A'nın qiymətini 2 olduğu verilib. 1 bölünsün 2, 1-dən 2-də 1 çıxanda cavabımız olacaq 2-də 1. Yəni 2-də 1 nə deməkdir? Onluq kəsir kimi 10-da 5. Cavab D variantı. Eyni ilə 22-ci suala baxırıq. 1-i 1-in kubu kimi düşünəcəyik. Kublar cəmi düsturuna əsasən 1 plus 1 bölünsün A. Sonra yazmalıyam 1-cinin kvadratı, yəni 1-in kvadratı 1-dir. Sonra bunların hasili. Sonra 1 böl A'nın kvadratı ilə 1 böl A kvadratı. Nöqtəli bölməni kəsirlə göstərirəm, ixtisarımız aydın görünsün deyə. Mötərizəyə alırıq, ixtisarlarımız gedir, qalır 1 üstəgər 1 böl A. A'nın cavabını 2 verib, 1 üstəgər 1 bölünsün 2. 1 üstəgər 2-də 1 nə deməkdir? 0,5. 1 üstəgər 0,5 də bizə verir 1,5 cavab A variantı. 23-cü suala baxırıq. Deməli, uşaqlar, K çarpaz vursam nəyə bərabərdir? M-nə. M-n. Sonra M-ə baxırıq ikinci də. Çarpaz vursam
4m daha doğrusu çarpaz vururam 4m beraber de kn'i de 1'e vuranda kn. Sonra burada çarpaz vursam 5m beraberdir mk. 1'e vurduğum için oldu, o çimi kalır. Ve buradan soruşur kmn hasilini. Ben bu 3 tanesini birbirine vursam alt alta, bak vuracağım hamısın. 20 kmn. Sol tarafdakilerin hamısını vurdum. İndi sağ tarafdakilere vuracağım. MN vurulsun KN vurulsun MK. İxtisarlarımıza fikir verin. Bax, K sağdan da soldan da biri getdi. M getdi. N getdi. Nə qaldı? Burada 20 sağ tarafda N, M, K. Hansı ki bizdən bunu soruşurdu. Vuruqların yeri dəyişdi. Cevab 20. Y variantı. 24-cü suala baxıram. P kubu nə deməkdir? P kubu P vur P vur P deməkdir. Və bunların hər biri P-yə bərabər olduğundan, görsünüz üçün də cavabın P-yə bərabər olduğunu yazıb, hər birinin yerinə gətirib qiymətləri yazırım. Yəni, birinci P-nin yerinə N bölün yazıram. İkinci P-nin yerinə N böl K, üçüncünün də yerinə K böl M. Baxıraq, N-lə N ixtisar gedir, K ilə K ixtisar gedir, M-lə də M. Yekunda da qalır cavab 1. P-nin kubu 1-ə bərabər imiş. Cevap C variantı. Keçirik 25-ci suala. X kvadratı üstə gəl 1 böl X kvadratı bərabərdir 2 verilibdir. Bizdə nə soruşur? 6'larla əlaqəli ifadə. Yəni X üstə 6'larla əlaqəli bir ifadəni soruşursa, bunların hər birini kuba yüksətməliyəm ki, mən üstə 6'lar gəlib alım. A plus B'nin kubu düsturunu yəqin ki bilirsiniz. Amma bilməyənlər üçün xatırlatma edirəm. A kubu üstə gəl 3 vur. Birinci yerdə dayananın kvadratı vur. İkinci üstə gəl. 3AB kvadratı üstə gəl. Bunu biraz sürüşdürməliyəm mən bu tərəfə. Üstə gəl. İkinci yerdə dayanan, yəni B-nin kubu. İndi buna əsasən bu düsturu açmalıyam. Birinci yerdə dayananın kubu. X kvadratın kubu eləyəcək. X üstə 6 üstə gəl. 3 vur. Birinci yerdə dayananın kvadratı. X kvadratın kvadratı x üstü 4'dür. İkincinin olduğu kimi. Üstəgəl 3 vurulsun. Birinci olduğu kimi ikincinin kvadratı. 1 böl x'in kvadratının kvadratı x üstü 4. Üstəgəl ikinci ifadənin, yəni 1 böl x kvadratının kubu da x üstü 6. Bərabərdir 2'nin kubu 8 yazmalıyıq. İndi x üstü 6 üstəgəl. 3. Baxın, bunlar ixtisar gedir. X kvadratı üstəgəl 3. Burada 1 bölü x kvadratı üstə gəl 1 bölünsün. X üstü 6 bərabərdir 8. X üstü 6 üstə gəl. Bunların ikisindən 3 ortaq vuruq çıxardırsınız. X kvadratı üstə gəl 1 bölü x kvadratı. Kənarda da 1 bölünsün. X üstü 6 bərabərdir 8. Düzdür mü? İndi bu 1 x kvadratı üstə gəl. 1 bölü x kvadratının cavabının 2 olduğu verilmişdir. Bu hissənin cavabı 2-dir. O zaman x üstü 6 üstə gəl 1 böl x üstü 6 bərabər olacaq 8 çıxaq. 2 dəfə 3, 6. Yəni bunu sağ tərəfə keçiririk. Cavab olacaq 2. B variantı. Üstü 4 ilə əlaqəli bir şey soruşursa, soruşsaydı kvadrata yüksəldəcəkdiniz. Üstü 6 ilə əlaqəli bir şey soruşsa, kuba yüksəldirsiniz. Soruşluğundan əlaqəli işləyirsiniz. 26-cı suala baxırıq. İlk öncə kəsri sadələşdirməliyik, sonra yerinə C-nin qiymətini yazmalıyıq. Baxın, buradan 2-ni ortaq vuruq çıxartdım. Onda qalacaq C, çıxaq 2. Aşağıya baxıram. C üstə gəl 6-nın kvadratıdır mı? Çünki 36 6-nın kvadratıdır və bunların hasilini 2 misli də 12C-dir. Sonra vurulsun. Vurma yazanda məxrəci sürətdə qaldırıb yazmalıyıq və o kvadratlar fərqi olduğundan onun yerinə C çıxaq 6, C üstə gəl 6 yazacağım. 8 C çıx 16-nı sürətdə məxrəcdə yazmalıyam. 8-i ortaq vuruq çıxardıb C çıxaq 2 yazacağım. Fikir verin, C çıxaq 2 ilə getdi. C üstə gəl 6-nın 1 ilə 1 aşağıda getdi və 2 ilə 8 ixtisar gedində aşağıda 4 qaldı. Yuxarıda C çıxaq 6, aşağıda 4, bir də C üstə gəl 6 qaldı. İndi C-nin yerini 1.5 yaza bilərəm. 1.5 çıxılsın 6, aşağıda 4 vurulsun, 1.5 üstə gəl 6.
Yuxarın cevabı mənfi 4,5, aşağının cevabı 4 vurulsun 7,5. Mən sürəti də məxrəci də 10'a vuracağım uşaqlar. Çünki mən istəmirəm onluq kəsirlərlə işləyim, yorur. Bunların ikisini ixtisar etsəm 15'e, sürətdə 3, aşağıda 5 qalacaq. Deməli, qalır mənfi 3, aşağıda 20. 20'də 3. 20'də 3'ü də onluq kəsir kimi göstərsəniz, məxrəci 5'e vurmalısınız, sürəti də 5'e. Bu eləyəcək 15%. Amma mənfi, o da eləyəcək mənfi 0,15 D variantı. Keçirik 27-ci suala, eyni qayda ilə gedəcəyik. Deməli, A kvadrat çıx 10'a, üstə gəl 25, A çıxaq 5'in mötərzidə kvadratıdır. Nəyə görə? 25 5'in kvadratıdır və bunların hasilini 2 misli 10'a edir, o da orada yazılıb. Məxrəcdən 2'ni ortaq vuruq çıxardırsınız, A üstə gəl 2 qalır, vurulsun. İkinci tərəfdə 4'ü sürətdən ortaq vuruq çıxardırsınız, qalır A üstə gəl 2. Məxrəc 25'i 5'in kvadratı kimi düşünsəniz, kvadratlar fərqini verəcək, bir dəfə çıxması, bir dəfə toplaması. Bununla bu ixtisar edəcək, A üstə gəl 2'lər ixtisar edəcək, 4'lər ixtisar edib sürətdə qalacaq 2 və A çıxaq 5'in 1'i. 2, A çıxaq 5. Aşağıda isə A üstə gəl 5. Bərabərdir deməli. A'nın yerine 7,5 yazacağım. 7,5 çıxılsın 5. Aşağıda A üstə gəl 5. A'nın yerine burada da yazım uşaqlar. 7,5 üstə gəl 5. Deməli 7,5'dən 5 çıxırsınız 2,5. Aşağı topladınız 12,5. Bu da bərabərdir. İxtisar eləyə də bilərsiniz. Ona vurub sonra da ixtisar edə bilərsiniz. Ona vururam yuxarı 25, aşağı 125. 25 ilə 125 ixtisar gedir, aşağıda qalır 5. Cavab 5-də 2. Onluq kəsir kimi göstərsəniz, sürətdə məxrəcdə 2-yə vurun. 10-da 4, bunda 0,14 şəklində yazarlar. Cavab D variantı. 28-ci sualla devam edirik. 28-ci sualda B üstə gəl 1 bölünsün B'nin kvadratı bərabərdir 8 olduğu verilib. Bunu açıb sadələşdirək. Olacaq birincinin kvadratı üstə gəl 2 vur, birinci vur, ikinci yerdə dayanan bir hədli, üstə gəl ikincinin kvadratı. Yəni müxtəsər vurma düsturdur. Bunun cavabı 8-dir. B kvadratı bu hissədə B'lər ixtisar gedəcək. 1 böl B kvadratını yazıb, burada qalan 2-ni sağ tərəfə keçirsəm, 8'den 2 çıxılacaq, cevap kalacak 6. Deməli, B kvadrat üstə gəl 1 böl B kvadratının cevabını 6 tapdıq. Bizdən soruşulur B çıxaq, 1 bölünsün B'nin kvadratı. Bunu da açıb sadələşdirsək, B kvadratı çıxaq 2 vurulsun B, vurulsun 1 böl B, üstə gəl 1 böl B kvadratı olacaq. B'lər ixtisar edəcək, qalacaq B kvadratı, birinci məhsulları yazıram, üstə gəl 1 böl B kvadratı, sonra buradakı mənfi 2'ni yazacağım. Çıxılsın 2, bərabərdir. Bu hissənin cevabını yuxarıda 6 tapmışdıq. Cevabımız olacaq 6 çıxaq 2, bərabərdir 4. Cevab C variantı. 29-cu suala baxırıq. Oxşar sual tipidir. Bu dəfə B çıxaq, 1 bölünsün B'nin cevabının 12 olduğu verilibdir. Nömrəsini də qeyd edim. Deməli, bunun kvadratının 12 olduğu verilibdir. Bu kvadratı açaq. Birincinin kvadratı 2 vur B, vur 1 bölünsün B, üstə gəl 1 böl B kvadratı, bərabərdir 12. B'lər ixtisar edəcək olacaq B kvadratı, çıxaq 2, üstə gəl 1 böl B kvadratı, bərabərdir 12. 2-ni sağ tərəfə açsanız, burada B kvadratı üstə gəl 1 böl B kvadratı, bərabərdir 14. İndi bizdən soruşulur B üstə gəl 1 bölünsün B'nin kvadratı. Müxtəsər vurma düsturuna görə yazmalıyam B kvadratı üstə gəl 2 vurulsun B, vurulsun 1 bölünsün B və üstə gəl 1 böl B'nin kvadratı. Bərabərdir B kvadratı üstə gəl, B'lər ixtisar edəcək üstə gəl 2, burada da 1 böl B kvadratı. Toplananların yerini dəyişsəm cəm dəyişməz, 1 böl B kvadratını yazıb sonra 2-ni yazıram. Çünki mən bilirəm ki, buranın cavabı 14-dür, tapmışdım. 14'ün üzerine 2 geldiğim zaman cevap olacak 16 D variantı. 30. sualda A üstə gəl 4 B bərabərdir. Baxın, bunun 3'ün məxrəcinə 1 atıb çarpaz vuracağım. Axı tənasübdür. 3'ü vurmalıyam. 3 A çıxaq 5 B'ye.
Deməli, açıb sadələşdirsək, bərabərdir 9A çıxaq 15B. B-ləri bir tərəfə keçirdək, 15B-ni keçirdirəm sol tərəfə. O zaman işarəsi dəyişəcək və A-ları da sağ tərəfə yığaq. 9A çıxaq A. Eləyəcək 19B bərabərdir 8A-ya. Burada B-nin yerinə 8 yazmaya bilərik. 8K yazmağımız daha doğrudur. A-nın yerini isə 19K yazacağıq. Çünki ixtisar olunmuş ədədlər də ola bilər onlar. Ona görə 8K, 19K yazmağımız daha doğrudur. 3A üstəgəl B bölünsün. 7B çıxaq 2A bərabərdir. 3 vurulsun 19K üstəgəl B, yəni 8K. Bölünsün 7B, 7 vurulsun 8K, çıxaq 2 vur 19K. Bərabərdir. Deməli, 3-ü 19-a vurduğunuz zaman 57K üstəgəl 8K bölünsün. Burada 56K çıxaq 38K bərabərdir. Yuxarı olacaq 65K, aşağı olacaq 18K. İxtisarlar gedəcək, K-lar 65 bölünsün 18. Uşaqlar, əgər ətraflı yazıdırsa, 8K, 19K yazmalısınız. Ətraflı yazı deyilsə, elə 8, 19 yazıb həll eləyə bilərsiniz. A-nın, B-nin yerinə bunu da qeyd etmək istədim. Deməli, oldu cavabımız C variantı. Keçirik 31-ci suala. X kvadratı üstəgəl Y kvadratı bərabərdir 7X. Y verilib. X deyil, Y-dən böyükdür və bunlar hər ikisi müsbət ədədlərdir. Bizdən soruşulur X çıxaq Y, X üstəgəl Y. Uşaqlar, köməkçi müxtəsər vurma düsturuna görə mən bu ifadəni 2 cür yaza bilərəm. Birinci yaza bilərəm X üstəgəl Y-in kvadratı çıx 2XY. Bu 7x y-ə bərabər olarsa, o zaman x üstəgəl y-in kvadratı bərabər olacaq 9x y-ə. X üstəgəl y də bərabərdir kök altında 9x y. İkinci ifadə şəkli isə x çıxaq y-in kvadratı üstəgəl 2x y-dir. Həmin bunun açılışı. Bərabərdir 7x y və burdan alıram x çıxaq y-in kvadratı bərabərdir sağ tərəfə keçsək bunun 5x y. X çıxaq y bərabər kök altında 5x y. Bu tapdığımız ifadələri gətirib soruşulan ifadədə yerinə yazsaq x çıxaq y-in yerinə almışız kök altında 5x y. X üstəgəl y-in yerinə kök altında 9x y. Bu x-y-lər ikisi də kökün altındadır. İxtisar gedəcək. Yuxarıda qalacaq kökdə 5, aşağıda kökdə 9 və kökdə 9-dan 3 çıxdığından testin cavabı olacaq D variantı. Eyni qayda ilə 32-ci suala baxırıq. A kvadratı üstəgəl B kvadratını 2 cür açıb sadələşdirə bilirdik. Birinci, A üstəgəl B-nin kvadratı çıxaq 2AB yaza bilərsiniz. Bunun cavabı 6AB olarsa, A üstəgəl B-nin kvadratı bərabər olacaq sağ tərəfə keçdiyi zaman 8AB. Yəni A üstəgəl B bərabərdir kök altında 8AB. Sonra ikinciyə baxırıq. A çıxaq B-nin kvadratı bərabər üstəgəl 2AB şəklində göstərə bilərsiniz bunu. Baxın, bunu göstərə bilirsiniz belə. Bunun cavabı bərabərdir 6AB-yə verilibdə. O zaman olacaq A çıxaq B-nin kvadratı bərabərdir. Bunu sağ tərəfə atırsınız, çıxılır olur 4AB. Və buradan alırsınız A çıxaq B-nin kvadratı bərabərdir. Daha doğrusu A çıxaq B-nin özü bərabərdir. Kök altında 4AB. Və salam, indi bizdən nə soruşmuşdu? A üstəgəl B bölünsün, A çıxaq B-nin sadələşdirin demişdi. A üstəgəl B-ni kök altında 8AB almışıq, A çıxaq B-ni kök altında 4AB almışıq. AB-lər ixtisar gedir, kökdə 8 bölünsün, kökdə 4 qalır. Bunlar da ixtisar getdiyi zaman kök altında 2 qalacaq. Cavabımız olacaq A variantı. 33-cü suala baxırıq. Deməli, B üstəgəl 1 bölünsün B bərabərdir 2 tam 10'da 5. 2 tam 10'da 5 nə deməkdir? Uşaqlar, 2 tam, baxın, 10'da 5. 10'da 5'i ixtisar eləsəm, 2 tam 2'də 1 deməkdir. 2 tam 2'də 1'də 2 ilə 2'də 1'in cəmidir.
Deməli, B üstəgəl B-də bir qarşılıqlı tərs ədədlərdir. 2 ilə 2 də bir də qarşılıqlı tərs ədədlərdir. Deməli, B-nin cavabı ya 2-dir, B-nin cavabı ya da 2-də 1-dir. İkisi də ola bilər. 2 üstəgəl 2-də 1-dir, 2,5 verir. 2-də 1 üstəgəl 2-də yerlərini dəyişsəniz, yenə 2,5 verəcək. Deməli, amma bizə şərt qoyub ki, B olsun 0-dan 1-in arasında. Onda B-nin qiymətini götürəcəyi 2-də 1. Bizdən soruşur B çıxılsın 1 böl B. Əgər B-ni mən 2-də 1 seçmişəmsə, 1 bölünsün B, 2-də 1-in tərsidir. 2-də 1-in tərsidir olacaq 2. 2-də 1 0,5-dir. 0,5-dən 2 çıxacam, cavab qalacaq mənfi 1,5 B variantı. 34-də yenə eyni məntiqdir uşaqlar. Deməli, B üstə gəl. 1 bölünsün B. Bərabərdir. 5 tam, baxın, 10'da 2 belə yazsam daha aydın olacaq. Bu 5 tam 5-də 1 deməkdir. 5 tam 5-də 1-i də 5 üstəgəl 5-də 1 kimi göstərə bilərsiniz. Bunlar da qarşılıqlı tərs ədədlərdir. Bunlar da qarşılıqlı tərs ədədlərdir. Deməli, B-nin yerində ya 5 dayanıb, 5 üstəgəl 5-də 1, 5 tam 5-də 1-i verir, ya da B-nin yerində 5-də 1 dayanıb. Çünki 5-də 1-i üstünə tərsin gələndə, yəni 5-i gələndə yenə 5 tam 5-də 1 eləyəcək. İndi bizə şərt qoyub ki, B 0-dan 1-in arasındadır. Onda B-nin qiymətini götürəcəksiniz 5-də 1. Bizdən soruşur bu şərt daxilində B çıxaq, 1 bölünsün B-nin cavabını hesabla. 5-də 1 çıxaq, 1 böl B, yəni 5-də 1-in tərsi, yəni 5. 5-də 1 0 tam 10-da 2 deməkdir. 5-i çıxdığımız zaman eləyəcək mənfi 4 tam 10-da 8 C variantı. 35-ci sualla davam edirik. 35-də 2-nin məxrəcinə 1 atıb çarpaz vuracaqsınız. 5A üstəgəl 2B bərabərdir. 2 vurulsun A üstəgəl B. Çarpaz vurub onu açsanız, bərabər olacaq 2A üstəgəl 2B. A-ları keçirdək bir tərəfə, B-ləri keçirdək bir tərəfə. Uşaqlar, burada 3B-dir, ona görə mən düzəliş etməliyəm. Şərtdə 3B verilib. Deməli, A-ları bir tərəfə keçirdiyimiz zaman 5A çıx 2A. Sağda da B-ləri bir tərəfə keçirdiyimiz zaman belə. Yəni, 3A bərabərdir, mənfi B alırıq. Buradan da B bərabərdir, 3A yaza bilərəm. Aparıb B-lərin yerinə 3A yaza bilərsiniz. Yəni, 2A kvadratı üstə gəl, 3A vurulsun, baxın, B yazmıram, B-nin yerinə yazacam 3A. Özdə mənfi 3A. B-nin yerinə mənfi 3A. Mənfisini də yadımızdan çıxartmayaq, çıxaq B, yəni mənfi 3A-nın kvadratı. Bölünsün 4A kvadratı üstəgəl B-nin yerinə mənfi 3A bunun kvadratı bərabərdir. 2A kvadratı çıxaq, bu hissə bizə verəcək 9A kvadratını. Çıxaq, bu hissə də 9A kvadratını. Məxrəcdə 4A kvadratı üstəgəl mənfi 3A kvadratının cavabı verəcək bizə 9A kvadratını müsbət. Bərabərdir. Yuxarıya baxsaq, 2 çıx 9, çıx 9 eləyəcək mənfi 16A kvadratı. Aşağı isə topladığınız zaman 13A kvadratı və ixtisarlarımız gedəcək. Cavab qalacaq mənfi 16 bölünsün 13. A variantı. Keçirik 36-cı suala. Yenə çarpaz vuracaqsınız. 1-in məxrəci 1-dir. Çarpaz vurduğunuz zaman 3A çıxılsın 5B bərabərdir A üstəgəl B. A-ları keçirdək bir tərəfə, B-ləri isə bir tərəfə. 3A çıxaq A bərabərdir B üstəgəl 5B. Yerini dəyişdiyi zaman işarəsi dəyişir bilirik ki, 2A bərabərdir 6B və burada ixtisarlarımız var A bərabərdir 3B. Yəni, aparıb A-ların yerinə 3B yaza bilərsiniz. O zaman olacaq 3 vurulsun, A-nın kvadratı yazıb, A-nın yerinə 3B yazdığından 3B-nin kvadratı. Çıx 5 vurulsun A, yəni 3B, vur B-ni olduğu kimi, B-lərlə işimiz yoxdur. Çünki biz A-nı B-lə ifadə etmişik, aşağıda 2 vurulsun, A-nın kvadratı yazıb, A-nın yerinə 3B, burada kvadratı. Çıx B-nin kvadratı bərabərdir. Bu yuxarı eləyəcək 9B kvadratı qarşıdakı 3-ə vurduğumuz zaman olacaq 27B kvadratı. Çıx.
Bunların üçünün hasili 15b kvadratı üstəgəl 3b kvadratı. Aşağıya baxsanız, 3b kvadratı eləyəcək 9b kvadratı, 2'ye vurduğunuz zaman 18b kvadratı çıx b kvadratı. Yuxarıda 27b kvadratından 15b kvadratı çıxırıq 12b kvadratı, üstüne de 3 dənəsini gəldiyimiz zaman 15b kvadratı olacaq. Bölünsün, aşağıda 18b kvadratından bu 1 deməkdir. 1b kvadratı çıxdığımız zaman 17b kvadratı ve ixtisarlar gedir. Cevab 15 bölünsün 17. Cevab C variantı. Keçirik 37'ye. 37-ci sualda köməkçi müxtəsər vurma düsturundan istifadə edəcəyik. Deməli, mən burada yazıram. A kvadrat üstəgəl B kvadratını biz həm toplamayla, həm çıxmayla əlaqəli yaza bilirdik. Soruşulan ifadədə çıxma lazım olacaq bizə. Ona görə A çıxaq B'nin kvadratı üstəgəl 2AB şəklində. Bundan istifadə edəcəm. Yəni, A üstəgəl 1 bölünsün A'nın, daha doğrusu çıxılsın çıxmanı yazacağım dedim. Axı, A çıx 1 böl A'nın kvadratı üstəgəl 2 vur A vur 1 böl A. Bərabərdir bunun cevabı 6'ya. O zaman olur A çıxaq 1 bölünsün A'nın kvadratı. Bunlar ixtisar gedir. Üstəgəl 2 bərabərdir 6. A çıxaq 1 böl A'nın kvadratı bərabərdir 4. Buradan da A çıxaq 1 böl A plus minus 2 ola bilər. Amma A'nın qiyməti birdən böyük olduğu üçün birdən böyük ədəddən onun tərsini çıxanda həmişə müsbət olduğundan bunun cevabı 2. Ve bizden neyi soruşur? A kubu çıxaq 1 böl A kubu. Kublar fərqi düsturuna görə mən bunu açsam A çıxaq 1 böl A. Baxın burada lazım olacaqdı deyənə mən çıxmana yazmışdım. Birincinin kvadratı üstəgəl birinci ilə ikincinin hasili üstəgəl ikinci yerdə dayananın kvadratı. Bərabərdir. A çıxaq 1 bölünsün A'nın cevabını tapmışam 2. Burada A kvadratı ilə 1 böl A kvadratının cevabının 6 olduğu misalın şərtində verilmişdi. Aynen A ixtisar gedir, burada qalır 1. 2 vurulsun mötərizənin içərisi 7 və cevabımız 14 C variantı. Deməli, uşaqlar, buradakı köməkçi müxtəsər vurma düsturumuzu isə toplama ilə əlaqəli olan olacaq. Çünki bizdə A kubu üstəgəl 1 böl A kubu soruşulur, yəni onun açılışında toplama olmalıdır. Bunu o zaman yazmalıyam. A üstəgəl 1 böl A'nın kvadratı çıxaq 2 vurulsun A vur 1 böl A şəklində. O zaman olacaq A üstəgəl 1 bölünsün A kvadratı. Bərabərdir. Bunlar ixtisar gedir. Burada mənfi 2 qalır. Mənfi 2-ni keçirdirik. Sağa olur üstəgəl 2, yəni 8. Buradan da alırıq. A üstəgəl 1 bölünsün A bərabərdir. Kökdə 8. Kökdə 8 də nə deməkdir? 2 kök altında 2. Belə. İndi biz açmalıyıq A kubu üstəgəl 1 bölünsün A kubu. Kublar cəmi düsturuna əsasən A üstəgəl 1 bölünsün A. Sonra birincinin kvadratı çıx. Bunların hasili üstəgər 1 bölünsün A'nın kvadratı bərabərdir. A üstəgər 1 böl A'nın cevabını 2 kökdə 2 tapdıq. A kvadratı ilə 1 böl A kvadratının cəmi 6'dır. Çıxılsın, bunların da hasili 1'i verir. Mötərizənin içərisi 5. 5'i də 2 kökdə 2'ye vurduğunuz zaman cevab olacaq 10 kökdə 2 D variantı. 39-cu suala baxırıq. 39-cu sualda tam hissələri, yəni tamla verilən hissələri keçirdirik bir tərəfə, kəsirli hissələr də bir tərəfə. Keçən zaman işarələrini dəyişirlər. Deməli, buradan 3 ortaq vuruq çıxardacaqsınız. A çıxaq B. Buradan da 4 ortaq vuruq çıxardacaqsınız. 1 bölünsün B, çıxaq 1 bölünsün A. Və sol tərəf zaten sadə bir ifadədir. Sağ tərəfdə ortaq məxrəci gətirsəniz, BA olacaq ortaq məxrəc. Bunu vuracaqsınız A'ya, bunu da B'ye. Yəni A çıxaq B. Sağ və soldan A çıxaq B'lər ixtisar gedəcək. Zaten A'nın B'dən fərqli şərti verilibdir. Bunu bura üçün veribdir. İxtisarları apara bilin deyə. Qalır 3 bərabərdir 4 bölünsün BA. Çarpaz vursanız 3BA bərabərdir 4. BA ya da AB yaza bilərsiniz. Fərqi yoxdur. 4 bölünsün 3. Cavab olacaq B variantı.
Eyni qaydanı 40-cı suala tətbiq edirik. 5A çıxaq 5B bərabərdir. Kəsirlər bir tərəfdə. 2B çıxaq 2 böl A. Buradan 5-i ortaq vuruq çıxartdınız. A çıxaq B. Sağ tərəfdən 2-ni ortaq vuruq çıxartdınız. 1 böl B çıxaq 1 böl A. Sol tərəf ən sadə formada verilibdir. Sağ tərəfi ortaq məxrəcə gətirəcəksiniz. Ortaq məxrəc A, B-dir. Birinci tərəfi A-ya, ikincini B-yə vurmalısınız. A çıxaq B. A çıxaq B-ləri ixtisar edəcək. 5 bərabərdir 2 bölünsün A, B. 5-in məxrəcini bir atdığınız zaman tənasüb aydın görünür. Buradan da A, B-ni tapdığınız zaman hasili məlum vuruğa bölməlisiniz. 2 bölünsün 5, cavab D variantı. 41-ci suala baxırıq. Ortaq məxrəcimiz M ilə N-dir. Birinci tərəfi vurmalısınız N-ə, ikinci tərəfi isə M-ə. Olacaq 3N üstə gəl 2M, bərabərdir 12. Bizdən nə soruşur? Bizdən soruşur ki, 3MN bölünsün 3N üstə gəl 2M ifadəsinin qiymətini tap. Yuxarıdakinə baxın, yuxarıdakini çarpaz vursam, 3N üstə gəl 2M-in qiymətinin 12M-N-ə bərabər olduğunu alıram. Bunu gətirib burada məxrəcdə yerinə yazsam, 3M-in bölünsün, məxrəcin cavabını 12M-in tapmışam yuxarıdan, M-N. Bunlar ixtisar gedir, 12 ilə 3-də ixtisar getdiyi zaman cavab qalır 4-də 1, D variantı. Eyni ilə 42-yə baxırsınız. Ortaq məxrəcimiz A, B-dir. Bu hissədə çatışmır B, 9-u vuracaqsınız B-yə. Sağda isə çatışmır A, məxrəcdə. Onu da vuracaqsınız A-ya. Olacaq 9B üstə gəl A. Bərabərdir 8. Çarpaz vursanız 9B üstə gəl A-nın qiymətini 8AB alacaqsınız. Olacaq 4AB bölünsün 9B üstə gəl 4. 9B üstə gəl 4-ün cavabını 8AB tapmışam axı. Gətirib əvəzləsəm, ixtisarlar gedəcək. 4 ilə 8 ixtisar getdiyi zaman cavab yenə də 2-də 1 Y variantı. Və 43-cü suala baxıraq. A, A, A-nın açılışı eləyir 100A üstə gəl 10A üstə gəl A. 100A üstə gəl 10A üstə gəl A. Aça da bilərdiniz, açmamış da yaza bilərdiniz. Amma açılışını yazaram ki, təkrarlanmış olun həm də. Deməli, bu yuxarı eləyəcək 111A. Aşağı 11B, 44, burada da 999. İxtisarlara baxın, burada 9 qalacaq. 11 ilə 44 yuxarıda 4. Yəni, A bölünsün B, vurulsun 9-da 4 qaldı. Kəsrin ən böyük qiymətini soruşur. Kəsrin qiyməti böyük olmaq üçün yuxarıya ən böyük ədədi, aşağıya ən kiçik ədədi yazmalısınız. Bu A-lar, B-lər də ədədin rəqəmləri olduğundan yuxarıya ən böyük 9-u A-nın yerinə, B-nin yerinə ən kiçik rəqəm olan 1-i yazmalısınız. 0-ı yaza bilmədiyimizə görə. Burada da ixtisarlar gedir, cavab qalır ən böyük qiymət olaraq 4D variantı. 44-cü suala baxın, bunu da açmamış yazacağım. İfadənin qiyməti ən kiçik olsun. Bu rəqəmləri eyni olan 4 rəqəmli ədəddir, aşağıdakı rəqəmləri eyni olan 3 rəqəmli ədəddir. Uşaqlar, deməli bu kəsrin qiyməti ən kiçik olması üçün məxrəci gərək böyük qiymət yazasız. Sürətə gərək kiçik qiymət yazasınız. Belə olan halda kəsrin qiyməti ən kiçik olacaq. Deməli, sürətə ən kiçik 4 rəqəmli ədədləri ədədi yazmasınız, özdə rəqəmləri eyni olan, təbii ki, 1111-dir. Məxrəci isə ən böyük 3 rəqəmli ədədi yazmasınız, rəqəmləri eyni olmalıdır. Aşağı 7777, bunlar ixtisar gedir, aşağıda 7, bunlar ixtisar gedir, aşağıda 3, yuxarıda 1-lər qalır. Və testimizin cavabı olur 21-də 1, bu bunun ən kiçik qiymətidir. 45-ci suala baxırıq. 45 biraz fərqli sualdır. B bölünsün A bərabərdir. 3 üstə gəl 4-ü kənarda yazıb A böl B yazacağım. Bizdən B böl A-nı soruşur. B böl A-ya bir X deyək, bilmirik. X bərabərdir. 3 üstə gəl 4 vur. B böl A X-dirsə A böl B X-in tərsi, yəni 1 böl X-dir.
İndi bunu hər tərəfin sağında, solunda x-ə vuracağım ki, kəsədən azad edeyim. X-ə vurduğum zaman baxın, bunu da x-ə vururam, bu hissəni de x-ə vururam. Sağda solda yeni bir ədədə vura bilərəm. X kvadratı bərabərdir 3x üstəgə 4 bölünsün x-i. X-ə vuranda x-lər x-ə gedir, qalır 4. Keçirdirəm bir tərəfə. Bunu da çox hədlin vuruqlara ayrılması üsulundan gedə bilərsiniz. Mənfi 4-ü elə göstərməlisiniz ki, vuranda mənfi 4, toplayanda mənfi 3 etsin. Mənfi 4 ilə 1 kimi bunların hər birinin qarşısına da bir dənə x atırdıq. Müsbət 1 olacaq bu. Olur x çıxaq 4, x üstəgər 1 bərabərdir 0. Köklərə baxsaq, x bərabər 4, x bərabər mənfi 1. Uşaqlar, burada Viyet teoremini hələ keçməmişik deyənə, vuruqlara ayırma üsulundan gedirik. Deməli, AB müsbət ədəd olduğu üçün B bölünsün A'nın cavabı da müsbət bir ədəd olmalıdır. Ona görə biz seçəcəyik 4-ü. Deməli, cavabımız olacaq 4. Mənfi 1 ola bilməz. Cavab C variantı. 46-cı suala baxaq. X bölünsün Y ifadəsi yaratmalıyıq. Bundan ötürü sürəti ayrı-ayrı bölməliyik məxrəcə. Y kvadratı bölünsün 3xy bərabərdir 1. Fikir verin, x kvadratı ilə burada 1 gedir. Qalır 3, yuxarıda 2, aşağıda 3, yuxarıda x, aşağıda y. Mən bunları bu formada yazacağım. Burada y kvadratı ilə 1 gedir. 1 bölünsün 3, yuxarıda, baxın bunu mən belə yazım ki, kəsr ayrı formada görünsün. Yuxarıda y-in 1-i, aşağıda isə x qalır. Bizdən x bölünsün y ifadəsinin böyük qiymətini soruşur. Buna bir t deyək. Olacaq 3-də 2 vurulsun. Bax, buna bir dənə t dedik. Üstəgəl 3-də 1 vurulsun. Bu da 1 bölünsün t olacaq. Tərsi də axı. Aydındır mı? İndi mən hər tərəfi sağı da solu da 3t-yə vuracağım. Bəlkə belə çaşırsınız uşaqlar. Gəlin vurmayım. Ola bilər ki, bəzilərini hələ öyrəşməmişsiniz o üsula. Ona görə ən yaxşısı ortaq məxrəci gətirim, sizə də aydın olsun. Ortaq məxrəc 3t-dir. Deməli, bunu vuracaqsınız t-yə. Olacaq 2t kvadratı üstəgəl. Buna heç nəyə vurmağa ehtiyac yoxdur. Bərabərdir 1. Bu olacaq 2t kvadratı üstəgəl 1 bərabərdir 3t. Keçirdib ardıcıl yazsam 3t-ni burada yazmalıyam. Üstəgəl 1 bərabərdir 0. Vuruqlara ayırma üsulu ilə gedək. 3t-ni mənfi 2t, mənfi t kimi parçalayacağım. 2t-ni buradan ortaq vuruq çıxarsam t çıxaq 1 çıx. Burada da t çıxaq 1 kimi yaza bilərəm. T çıxaq 1-ə ortaq vuruq çıxarsam 2t çıxaq 1 bərabərdir 0. T-nin 2 qiymətini alıram buradan. Bunları ayrı-ayrı 0-ə bərabər etdikdə 1-i 1, 1-i də 2-də 1. Bizdən nə soruşmuşdu? İfadənin ən böyük qiymətini biz x bölünsün y-ə t demişdik. İfadənin ən böyük qiyməti bunlardan 1 ilə 2 ilə 1-dən ən böyük 1 olacaq. Cavab D variantı. Keçirik 47-ci suala. Deməli, x kvadratı burada baxın, x kvadrat üstəgəl 4 bərabərdir 3ax. Sağ tərəfdə verilən ifadələri fikir verin. Buradakı ədədlərlə əlaqəlidir. Yəni 3ax-la heç bir əlaqəsi yoxdur. Ona görə sağ tərəfdən mən sağ tərəfdə eləməliyim. X qalmasın. Ona görə bunun hər tərəfini x-ə bölüm. X kvadratını da x-ə bölüm. 4-ü də x-ə bölüm. Sağ tərəfdə ancaq 3a qalsın. X kvadratını x-ə böldüyüm zaman belə bir ifadə alıram. Və bundan keçid etməliyim o soruşulan ifadəyə. Deməli, hər tərəfi kvadrata yüksəldə bilərəm. Amma kvadrata yüksəltsəm alacaq mı? Bir baxım. Deməli, burada kvadrata yüksəldək. Deməli, x kvadratı üstəgəl 2 vurulsun, x vurulsun 4 böl x, üstəgəl 16 böl x kvadratı bərabərdir 9a kvadrat olacaq. Burada da x kvadratı üstəgəl 16 böl x kvadratın burada saxlayıram. X-lər ixtisar gedir 2 dəfə 4, 8. 8-i keçirdirəm 9a kvadratının yanına və işarə dəyişəcək.
Ortaq məxrəci gətirsəm olacaq x kvadratında. Bu məxrəci 1-dir. X üstü 4, üstə gəl 16. Bərabərdir 9a kvadratı çıx 8. Bu belə. İndi bizdən nəyi soruşur? X kvadratı böl 16, üstə gəl 1 böl x kvadratına. Ortaq məxrəci gətirsəniz 16 x kvadratı. Yuxarıda x üstü 4, üstə gəl 16. Deməli, neyiniyirik uşaqlar? Mən bunu belə yaza bilərəm. 16'da 1 vurulsun. X üstü 4 üstə gəl 16 bölünsün x kvadrat şəklində. 16'ını kənarlaşdırıram. Çünki mən bunun cavabını tapmışam. Bunun cavabını gətirib yerinə yazmaq istəyirəm. 16'da 1 vurulsun. 9a kvadratı çıx 8. Onda cavabımız olacaq. Sürəti 1'ə vursanız, elə 9a kvadrat çıx 8'i 1'ə vursanız, 9a kvadrat çıx 8 olduğu kimi qalır, məxrəci də 16. Deməli, cavabımız olacaq C variantı. 48-ci suala baxırıq. Nə deyir? X çıxaq 1 bölünsün, Y-in cavabı verilibdir 4. Bir də verib y çıxaq, 1 bölünsün x-in cavabı 16. Uşaqlar, bu ortaq məxrəci gətirək görək. Demək, y eləyir, burada x, y çıxaq, 1. Bərabər 4. Buradan çarpaz vursam, x, y çıxaq, 1. Bərabərdir 4 y. Bu belə. İndi sağ tərəfə baxıram. Yenə ortaq məxrəci gətirsəm, bu səfər x-dir. Y, x çıxaq, 1. Bərabərdir 16. Çarpaz vursam, y, x çıxaq, 1. Bərabər 16 x alıram. Fikir verin, sol tərəflər eynidir. Deməli, sağlar da eyni olmalıdır. 4y bərabər olmalıdır 16x-ə. İxtisar etsəm, y bərabərdir 4x deməkdir bu. Və bizdən nə soruşur? Y çıx, x bölünsün y. Yəni, y-lərin yerinə deyir 4x yaz. Və yuxarı olacaq 3x, aşağı 4x. İxtisar getdiyi zaman 3 bölünsün 4. Cavab A variantı. Keçirik 49-a. Sualda deyir ki, A çıx B üstə gələcək bərabərdir 0-dır. A, B, C-də fərqlidir 0-dan. Uşaqlar, bu da ədədlər seçərək eləyə bilərsiniz. Misalı, məsələn, A-ya neçə deyək? 1, C-yə 2 deyək, 1 ilə 2, 3, burada da B-yə 3 deyək. Deməli, A, 1, ən rahat formada. C 2 və B 3 olduqda həmin şərt ödənir. Gətirib yerinə yazırsınız. 12 vurulsun A-nın yerinə 1, B-nin yerinə 3, C-nin yerinə 2. Bölünsün A kubu, yəni 1, çıx B-nin kubu, 3-ün kubu 27, üstə gəl C-nin kubu 8. Sürətin cavabı eləyəcək 12 vur 6, hesablamıram 1-də. Aşağı 1-nə 8, 9, 9-dan 27 çıxanda mənfi 18. İxtisarlarımıza baxıraq. Burada qalacaq 3. 12-ni də mənfi 3-ə böldüyünüz zaman testin cavabı olacaq mənfi 4. Qapalı test olduğu üçün rahatlıqla ədəd seçib yaza bilərsiniz. 50-ci suala baxıq. A-ya 1, B-yə 2, C-yə 3 dediyiniz zaman bu dəfə ödəyəcək. A 1, B 2, C 3. Hansı ədədlərlə istəyirsiniz? A üstə gəl, B çıxaq, C bərabər 0 şərtini ödəmək şərti daxilində. İstədiyiniz ədədlərlə işləyə bilərsiniz. A-nın kubu, yəni 1, üstə gəl B-nin kubu 8, çıx C-nin kubu 3-ün kubu 27. Bölünsün 3 vurulsun 1, vurulsun 2, vurulsun 3. Bərabərdir yuxarı 9, 9-dan 27 çıxan zaman mənfi 18, bölünsün aşağıda müsbət 18 və cavabımız olacaq mənfi 1, B variantı. Keçirik 51-ci suala. A kvadrat üstə gəl 6, A-nın cavabının 6 olduğu verilib. Yuxarıdakı ifadəni sadələşdirməliyik. Yəni, sürəti birinci sadələşdirməliyik. Sürəti A kvadratının kvadratı 324-də 18-in kvadratı kimi düşünəcəm. Aşağıdan isə ancaq 2-ni ortaq vuruq çıxarda bilirəm hələ ki, başqa heç bir sadələşmə aparmaq mümkün deyil. O vuruqlarına da ayrılmayacaq. Yuxarıdan müxtəsər vurma rüsturu A kvadrat üstə gəl B kvadratına görə açacam. Yəni, birinci üstə gəl ikincinin kvadratı çıxılsın 2 vur bunların hasili. Məxrəci olduğu kimi yazmalıyam hələ ki, üstə gəl 18 bərabərdir. Sürətə fikir verin uşaqlar.
A kvadratı üstəgəl 18'in kvadratı çıx, bu isə verəcək 36A kvadratını. 36A kvadratı da 6A'nın mötərzədə kvadratıdır. Məxrəc sadə olduğundan yenə olduğu kimi yazıram. Sürəti kvadratlar fərqi düsturuna görə açacağım. Eləyəcək A kvadrat üstəgəl 18 çıxaq 6A, bir dəfə onların fərqin, bir dəfə isə cəmini yazmalıyam. 18 üstəgəl 6A. Məxrəci olduğu kimi yazıram, indi fikir verin, məxrəcdən sürətdəki faydan biri ixtisar edəcək. Baxın, bundan bu. Toplanan yerini dəyişəndə cəm dəyişməz. Orada mənfi 6 ilə 18'in yerini dəyişsəniz, eyni faydanı alırsınız. Sürətdə də toplananların yerini dəyişəcəm. 6A'nı birinci, sərbəst tərdə axırıncı yazacağım. Deməli, A kvadratı üstəgəl 6A'nın cavabının da 6 olduğu verilib bizə. O zaman olacaq 6 üstəgəl 18 bölünsün 2, 24'ü 2'ye bölürəm, cavab 12 olacaq B variantı. 52. Tam cəbri ifadələrdə ən böyük, ən kiçik qiymətin tapılmasında bunlarla işləmişdik. Uşaqlar, üstəgəl 16. İndi burada istəyirsiniz düsturla gedin, MN-lərin düsturuna. Mən düsturla getməyəcəm, tam kvadrata yığmaqla gedəcəm ki, daha yaxşı aydın olsun sizə söhbət nədən gedir. Yuxarıda A kvadratı üstəgəl 6A'da. 6A'nın üzərinə bunu 2'yə bölüb kvadratın gəlməsi ki, müxtəsər vurma düsturun versin, yəni 9'u. Və 16'ya tamamlamaq üçün üzərinə 7 gəlməlisiniz. Baxın, yenə 16'ını verir, sadəcə 9-7 kimi parçaladıq. Aşağıya da eyni qaydanı tətbiq etmək üçün birinci mənfinin mötərizənin xaricinə çıxartmalısınız. Çünki mənfi B kvadratı heç yəni kvadratı deyil. Mənfini çıxartdığınız zaman çıx 5. 5'i kənarda yazıram, 5'i qarışdırmıram bura uşaqlar. Üstəgəl 5, bunu kənarda yazıram. Yəni onun içəriyə aidiyyatı yoxdur. İndi yuxarıya baxın, bu bizə verəcək A üstəgəl 3'ün mötərizdə kvadratı, kənarda 7. Aşağıya baxaq, mənfi. Baxın, elə yuxarıda 2 kimi əlavə edib çıxsanız, 8B'dir. 8B'nin yarısı, 8'in yarısı 4'dür. 4'ün kvadratı gəlinməlidir, bura 16. 16 əlavə etmişsiniz deyə 16 çıxmalısınız ki, qiymət dəyişməsin. Kənarda da müsbət 5'imiz var. Deməli, olacaq A üstəgəl 3'ün kvadratı, üstəgəl 7. Aşağıya baxırsınız. Bu 3 dənəsi bizə verəcək B çıxaq 4'ün kvadratı. Qarşıda mənfi var. Həmin mənfini buradakı mənfi 16'ya da tətbiq etsəniz, astığımız zaman böyük mötərizənin üstəgəl 16, üstəgəl 5 olacaq. İndi bu ifadənin ən kiçik müsbət qiymətini soruşur uşaqlar. İfadə ən kiçik qiymətini almaqdan ötürü yuxarıdakı ən kiçik olmalıdır, məxrəc ən böyük olmalıdır. Bunun üçün də mötərizələr, yəni kvadratlar 0 olmalıdır. Kvadrat 0 olsun, sürət alsın ən kiçik qiymətdir. Burada kvadrat 0 olsun, qarşıda mənfi olduğuna görə məxrəc alsın ən böyük qiymətini. Və ixtisar geçsin, cavab 3-də 1 qalsın. Cavab C variantı. Belə, 53-cü suala baxırıq. 53 də qəşək suallardan biridir. Uşaqlar, fikir verin, 2 ədəd verilibdir. Onların cəmi mənfi 5-dir, hasili isə 3-dür. Biz bunların işarəsini bilməliyik ki, moduldan bu ifadələri çıxardaq və sonra sadələşmək edək. Moduldan çıxartmadan sadələşmə apara bilmirik. Vurduqda 3 etdik, yəni müsbət bir ədəd edir. Hasil müsbətdirsə, bu ədədlər ya ikisi də müsbətdir, ya ikisi də mənfidir. Amma topladığınız zaman mənfini veribsə, deməli bu A da mənfidir, B də mənfidir. A mənfi, B mənfidirsə, mənfi ədəd moduldan çıxan zaman əksinə çıxır, yəni o mənfi qarşıya keçir. Burada da qarşıya keçəcək. O zaman olacaq A kvadratı bölünsün mənfi A, çıxaq B kvadratı bölünsün ya da üstəgəl yazıb burada mənfi A yaza bilərsiniz. Bu mənfi A yox, mənfi B-dir. Düzəldim. Deməli, mənfiləri hər ikisindən ortaq vuruq çıxarsanız, olacaq A kvadratı bölünsün B, üstəgəl B kvadratı bölünsün A. Bərabərdir.
Ortak məxrəci gətirdikdə A, B olacaq ortak məxrəc. Bunu A'ya vuracaqsınız. A kubu üstəgəl B kvadratın B'ye vuracaqsınız. B kubu. Və kublar düsturuna görə bunu açmalıyıq. Kəsin qarşısında mənfi var. Aşağıda A, B. Olacaq A üstəgəl B. Sonra A kvadratı çıxaq. A, B üstəgəl B kvadratı. Bərabərdir. A üstəgəl B'nin cevabını mənfi 5 verir. Bildiklerimizi yazaq yerinə, sonra geridə qalanları yazarıq. A, B'nin cevabını da 3 verir. A, B'nin cevabını burada da 3 yazaq yerinə elə. Biraz sadeləşsin ifadəmiz. Mənfi, mənfi 5. Qarşıdakı mənfi ilə bir yerdə 5 verəcək. Məxrəcdə 3 var. Surətdə A kvadratı ilə B kvadratını yazıb, sonra çıxılsın A, B'nin yerinə 3 yazıram. Yerlərini dəyişirəm, qiymət dəyişməz. İndi burada A kvadrat üstəgəl B kvadratının yerinə A üstəgəl B'nin mötərizədə kvadratı çıx 2AB yaza bilirik. Kənarda da çıx 3. Yenə də bildiklərimizi yazırıq yerinə. A üstəgəl B'nin cavabı mənfi 5 verilmişdi. Mənfi 5'in də kvadratı olacaq 25. AB'nin cevabı 3 verilmişdi. 2'ni 3'e vurursunuz 6. Çıx kənarda bir dənə də 3. Yəni 5 vurulsun. 25'dən 9 çıxırsınız. 16. Bölünsün 3. Cevabımız olur 80/3. Yəni A variantı. 54. P kubu, birinci baxımı kəsirlər sadeləşdirək, üstəgəl Q kubunun yerinə P üstəgəl Q. Sonra yazmalısınız müxtəsər vurma düsturuna görə. P kvadrat çıx, P Q üstəgəl Q kvadratı. Məxrəc enişimiz yoxdur olduğu kimi yazırıq. Sonra üstəgəl. Sağ tərəfdə P kubu çıx, Q kubunu açırsınız, P çıxaq Q. Olacaq P kvadratı, üstəgəl P, Q, üstəgəl Q kvadratı. Məxrəc olduğu kimi yazıram. Və gördüyünüz kimi ixtisarlar gedir. Bunu ilə bu, burada bunu ilə məxrəc ixtisar gedir. Qalır P, üstəgəl Q, üstəgəl P çıx Q. Q-lər də gedir, qalır 2P. İndi bizə bu ifadənin qiymətini hesabla demişdi. 2 vurulsun. P-nin yerində nə dayanıbdı bizdə? 16x kvadratı üstəgəl 24x üstəgəl 9. Bu da nəyin açılışıdır uşaqlar? 2 vurulsun. 16x kvadratı 4x-in kvadratı. 9-da 3-ün. Bunların hasilinin 2 misli 24x-i verdiyindən 4x üstəgəl 3-ün kvadratıdır. Və x-in qiymətini veribdi mənfi 1,25. Üstəgəl 3 bu yeni sualdır uşaqlar. Köhnə test topusunda yox idi yeri gəlmişkən. 2 vurulsun. 4-ü mənfi 1,25-ə vurduğunuz zaman mənfi 5 edəcək. Üstəgəl 3 kvadratı. Mötərizənin içərisi mənfi 2, kvadratı da 4. 2-ni 4-ə vursunuz, cavab eləyəcək 8. 55-ci suala baxırıq. Nisbətən asanlaşdı suallarımız. Çünki açıq suallar başlayır. Açıq testlər başlayan yerdə suallar həmişə biraz daha asan olur. Birinci ilə ikincidən x kvadratını çıxardırıq. Qalır x çıxaq 1. Üstəgəl bu x çıxaq 1-dən mötərizədə yazacağım. Çünki mən oradan ortaq vuruq çıxardacağım sonra. X çıxaq 1-i ortaq vuruq çıxartdım. Birinci tərəfdə qalır x kvadratı. İkinci tərəfdə içinə qalmırsa, bunun əmsalı 1-də uşaqlar üstəgəl 1 yazırsınız. Aşağıda da x kvadratı üstəgəl 1 var və bunlar ixtisar gedir. Qalır x çıxaq 1. X-in cavabı 97-dir. 97-dən də 1 çıxırsınız. Cavab 96. 56-nı da eyni qayda ilə yazırıq. Birinci ilə ikincidən x kubunu çıxartdınız. Qaldı x çıxaq 1 üstəgəl. Sonraki x çıxaq 1-də mötərizədə yazım ki, onların ortaq vuruq olduğunu aydın görəsiniz. Və x minus 1-i çıxartdınız. Qalır x kubu üstəgəl 1. Aşağıda isə yenə x kubu üstəgəl 1. İxtisarlarımız var. Cavab qalacaq x çıxaq 1. X-in qiymətinin 54 olduğu verilib. Ondan da 1 çıxan zaman cavab olacaq 53.
Da belə. Keçirik 57-ci suala. Birinci bu ifadəni həmişə sadələşdirin, sonra yerinə verilənləri qoyun. Deməli, birinci mötərizənin içərisində ortaq məxrəc yx-dir. Vuracaqsınız birinci tərəfi x-ə, ikinci tərəfi y-ə. Olacaq x, çıxaq y. Bölünsün. İkinci tərəfdə yenə x, y-dir. Bunu vuracaqsınız y-ə. Dəqiqə yazılmadı. Bunu vuracaqsınız x-ə. Olacaq y üstə gəl x. Bərabərdir. Uşaqlar, bildiyimiz kimi bölmə əməlin yerinə yetirən zaman birinci kəsri olduğu kimi saxlayıb, ikinci kəsri sürət və məxrəcin yerini dəyişməlisiniz. Və x, y-lər gördüyünüz kimi ixtisar edir. Qalır x, çıxaq y, y üstə gəl x. Bunların cavabı verilib. x, çıxaq y, 3. x üstə gəl y-nin cavabı 5. Və bu açıq test olduğu üçün kodlaşdırma tələb eləyəcəklər sizdən. Cavab olacaq 0,6. Yəni, adi kəsri kodlaşdıra bilmirsiniz. Ona görə onluq kəsir şəklini göstərməlisiniz cavabınızı. Amma ətraflı yazı olardısa, fərq etməz nə formada göstərirsiniz. Deməli, burada yenə birinci kəsrin məxrəci olacaq yx. Bunu vuracaqsınız x-ə, bunu vuracaqsınız y-ə, x çıxaq y. Bölünsün. İkinci kəsir x, y. Deməli, birinci tərəfi y-ə, ikincini x-ə vurmalısınız. Y üstə gəl x. Bərabərdir. X çıxaq y, bölünsün x, y. Vurulsun, tərsini çevirirsiniz. X, y yuxarıda, y plus x aşağıda. Və ixtisarlarımız... Gedir, qalır, qaldı, sürətdə x çıxaq y, aşağıda y plus x bərabərdir. X çıxaq y-nin cavabı 4, x plus y-nin cavabı 5, bu da 10-da 8 deməkdir. Kodlaşdırma olduğu üçün məcbur onluq kəsir kimi yazmalısınız. 59-cu suala baxırıq. 59-cu sualda uşaqlar. Mən deyərdim ki, B-nin qiymətin birbaşa yerinə qoyun yazın. Çünki açıq sualdır. Ətraflı yazı olsa bunu bir-bir sadələşdirib qoya bilərsiniz. Amma birbaşa da qoya bilərsiniz yerinə. Heç bir problem yoxdur. Çünki balaca bir ədəd verilib. 3 vurulsun, mənfi 1 çıxılsın. Onu sadələşdirib sonra mənfi 1-i yerinə qoysanız, daha böyük gələcək misalınız. Ona görə mən istəmirəm vaxtınız geçsin imtihanda da. Həm də ev tapşırığın yazında da B-nin yerini elə yazırsınız, mənfi 1 hesablama aparırsınız. Bölünsün, burada B-nin yerinə mənfi 1 yazırsınız, çıxılsın 6 vurulsun mənfi 1, çıx 25. Sonra məxrəcdə mənfi 1, çıxaq 4. Bərabərdir, baxaq, bir-bir cavablarını yazaq. 3-ü mənfi 1-ə vurdunuz, mənfi 3. Burada 3-ü mənfi 1-ə vurdunuz, yenə mənfi 3. Aşağı isə mənfi 5. Bölünsün, mənfi 1, çıxaq. Sürət 6-nı vurduz mənfi 1-ə, çıxdız 25-i eləyəcək mənfi 31. Aşağı eləyəcək mənfi 5. Bərabərdir. İndi biraz da sadələşdiririk. Bu mənfi, mənfi müsbəti verəcək, amma qarşısındakı mənfiyə görə belə qalacaq. Bölünsün, mənfi 1, çıxaq. Bu da müsbət verəcək, olacaq 5-də 31. Bərabərdir. Ortaq məxrəci gətirsəniz, birincisi olacaq 5-də mənfi 15, çıx 3. Sonra ikincisinə baxırsınız, 5-də, bura 1 yazırsınız, mənfi 5, çıx 31. Bu da eləyəcək, mənfi 18 bölünsün 5, vurmaya çevirirəm, sürətin məxrəcin yerini dəyişirəm, mənfi 36, yuxarıda 5. İxtisarlarımız gedir. 36 ilə 18 ixtisar gedir. Cavab 2-də 1, 0, tam 10-da 5. Yəni, əslində, belə də heç balaca getmədi həlli. 60-ı sadələşdirib sonra gedərik. Baxaq, görək orada nə formada olacaq. 60 da bundandır. Gəlin, 60-ı da sadələşdirib sonra yerinə qoyaq. Görək burada nə dəyişliyi olur uşaqlar. Demək, ortaq məxrəcimiz A-2-dir. A-nı A-2-yə vurursunuz. A kvadratı çıxaq 2A, çıxaq 4A, üstə gəl 9 olacaq. Bu mənfi bura təsir etdiyindən. Bölünsün. İkinci tərəfə baxın. Bu məxrəcində 1-dir. A çıxaq 2. 2A-nı A çıxaq 2-yə vurursunuz. 2A kvadratı çıxaq 4A,
Çıxaq 2A olacaq. Bərabərdir. İndi sürətə baxın. A kvadratı çıxaq 6A üstə gəl 9. Bölünsün A çıxaq 2. Vurulsun. Bunu tərsinə çevirməlisiniz. Ona görə A çıxaq 2 yuxarı qalxır. Aşağıda 2A kvadratı çıxaq 6A. A çıxaq 2-lər ixtisar edir. Bu sürətə baxdığınız zaman A çıxaq 3-ün kvadratıdır. Vurulsun, 1 bölünsün. Buradan da 2A'nı ortak vuruq çıxardırsınız. Qalacaq A çıxaq 3. A çıxaq 3-ün kvadratı ilə A çıxaq 3 gedir. Qalır A çıxaq 3, aşağıda 2A. A'nın yerini deyir 5 yaz. 5 çıxaq 3, bölünsün, 2 vurulsun, 5. O deyir 10'da 2, yazacaqsınız 0 tam 10'da 2. Yəni uşaqlar, baxın da hansından rahat gedirsiniz, ondan gedin. İkisi də həcmcə eynidir. İkisini istifadə edə bilərsiniz. Məsələn, ətraflı yazı düşsə, sizdən əslində tələb elədikləri bu 60-dakı kimidir. 60-dakı kimi yazmalısınız. Birinci sadələşdirmə eləyib, sonra aparıb ədədi qiymətin yerinə qoyub hesablamalısınız axırda. Yadınızda saxlayın bunu da. Amma qapalı suallarda, kodlaşdırma tələb eləyən suallarda fərqi yoxdur. Ədədi də qoyub yerinə birincidən başlayıb hesablaya bilərsiniz. 61. 2x bərabərdir 5y verilib. Bir də 3x bərabərdir 7z verilib. Deyir x üstə gəl z bölünsün. Z çıxaq y ifadəsini hesabla. Burada x-ə 5, y-ə 2 deyə bilərsiniz. Amma x-ə 5, y-ə 2 deməyimiz biraz bizi çətinə salacaq. Çünki aşağıda x-ə gərək 7, z-ə 3 deyəsiniz. Bu, fərq yaradır. Eyniləşdirməlisiniz bunu. Eyniləşdirmək üçün gəlin x olan tərəfləri saxlayaq. Yəni, fokuslanırıq sağ tərəfə. Sağ tərəflərin hər ikisini də eyniləşdirək. Əmsallarını eyniləşdirək. Yəni, 35 eləyək. 35 eləməkdən ötürü bunu da 7-yə vurmalısınız. O zaman olacaq 14x bərabərdir 35y. Sonra aşağıya baxırsınız. Bunu da 35 eləməkdən ötürü 5-ə vuracaqsınız. Bu da eləyəcək 15x bərabərdir 35z. İndi nə eləyəcəksiniz? X-ə 35, y-ə 14 deyə bilərsiniz. Burada da görsünüz, x-ə 35 uyğun gəldi, fərqlə də uyğun gəlmədi də, eynə də uyğun gəldi, z-ə 15. Yazırsınız x-in yerinə 35, 35 də yaza bilərsiniz, 35k da yaza bilərsiniz. Üstə gəl z-in yerinə 15. Bölünsün aşağıda z-in yerinə 15, y-in yerinə yuxarıda 14 tapmışıq. Bu eləyəcək 50. Bölünsün aşağıda 1, cavabımız olacaq 50. 62-yə baxırıq. 2 bölünsün, məxrəci sadələşdirsək, bu məxrəcində ortaq vuruq çıxartdığımız zaman x çıxaq 3 qalacaq. Çıx, ikinci tərəfdə x-i çıxartdığımız zaman x üstə gəl 3 qalacaq. Çıx, x plus 1 bölünsün, x kvadrat çıx 9-da, x çıx 3, x üstə gəl 3-dür. Uşaqlar, ortaq məxrəci cəhd edikdə, ortaq məxrəc elə bir ədəd olmalıdır ki, buradakı vuruqların hər birinin hasilindən ibarət olmalıdır. Deməli, x varsa, x-i götürməliyik. X çıxaq 3-ü götürməliyik, götürdük. Bir də x üstə gəl 3-ləri götürməliyik, hər birini götürdük. Demək, birincinin məxrəcində bunlardan hansı çatmır? X üstə gəl 3. İkincidə x çıxaq 3, üçüncüdə x. Vurub açırıq. 2x üstə gəl 3-ə vurduğumuz zaman 2x üstə gəl 6 çıx. 1-i x çıxaq 3-ə vururuq. O 1 mənfi 1 olduğundan mənfi 1-i mənfi 3-ə mənfi x üstə gəl 3 olacaq. Və çıxılsın x-i, x plus 1-i x-ə vurmalıyıq. Qarşısındakı mənfini də nəzərə aldığımızda mənfi x kvadratı minus x olacaq. İşarələr dəyişəcək. Məxrəc zənişimiz yoxdur. Olduğu kimi yazdıq. İndi sürətə baxırıq. Sürətdə 2x çıx x, x-i verir, x-dən x çıxanda bunlar gedəcək. 6-ın üstünə 3 gəlirəm, 9, 9 çıxılsın x kvadratı. 9 çıx x kvadratın vuruqları nədir? 3 çıx x, 3 üstə gəl x, düzdür mü? Aşağıya baxsanız, 3 üstə gəl x-dən x üstə gəl 3 eyni ədədlərdə gedir, amma 3 çıx x-dən x çıx 3 əks ədədlər olduğundan mənfi 1 qalacaq. Yuxarıda mənfi 1, aşağıda x. Və x-in qiymətinin 0 tam 125, mənfi 0 tam 125 olduğu verilib. Mən sürəti də məxrəci də 100-ə vururam ki, bu kəsirlərdən azad olunsun və mənfiləri də aparıram.
Olacak 100 bölünsün 25 beraberdir. Cevabımız 4. Keçirik 63. suala. Deməli, 2y üstü gəl 1 bölünsün. Aşağıdan y ortak vuruq çıxardıram. Y üstü gəl 3 üstü gəl. Y üstü gəl 2. Aşağıdan y ortak vuruq çıxardırıq. 3 çıx y. Çıxaq 1 bölünsün y. Və bunu vurmasız yekunda 3 çıxaq y'ə. Baxaq, ortak məxrəcimiz yenə də bunların hər birinin hasili olmalıdır. Y üstü gəl 3. 3 çıxaq y. 2y üstü gəl 1'i vurmalıyam. Demek bunun tərkibində 3 çıxaq y çatmır məxrəcdə. Burada çatmır 3 üstü gəl y. Və burada da həm y üstü gəl 3, həm də 3 çıx y çatmır. Ona görə bunların hasili. Y üstü gəl 3'dən 3 çıx y'in hasili 9 çıxaq y kvadrat edir müxtəsər vurmaya görə. Deməli, 2y üstü gəl 1'i 3 çıx y'e vurub açacağım. Y üstü gəl 2'ni vurub açacağım. 3 pi yüz y'e çıxılsın 9 minus y kvadratı. Vur 3 çıx y. Elə 3 çıx y'leri burada ixtisar edeyim. Məxrəcdə qalsın y və y pi yüz 3. Sürəti vurub sadeləşdirirəm. Deməli bu mötərzəm mötərzəyə vuracağım. 6y çıx 2y kvadratı üstü gəl 3 çıxılsın y. Üstü gəl keçirəm ikinci tərəfə. 3y üstü gəl y kvadratı üstü gəl 6 üstü gəl 2y. Çıx mötərzəliyə bu mənfi təsir etdiyindən 9 üstü gəl y kvadratı olacaq. Baxaq görək nələr gedir, nələr qalır. Y kvadratı. Burada da y kvadratı 2y kvadratı edir. Qarşıdakı mənfi 2y kvadratı ilə islah gedəcək. Sonra mənfi y, müsbət 3y elədi 2y. 2y-in üstündə 2y, 4y, qarşıda da 6y var, eləyir 10y. Sərbəst hədlərimizə baxsanız, burada 3 var, burada 6, 9. 9-dan da 9 çıxanda bunlar islah gedəcək. Yəni 10y qaldı qısa. Y plus 3. Y'in yeni deyir mənfi 2,5 yaz. 10 vurulsun mənfi 2,5 bölünsün aşağıda y'imiz. Yəni mənfi 2,5 vurulsun mənfi 2,5 üstü gəl 3 bərabərdir. Bunlar ixtisar geçsin. Elə əvvəlcədən də gərək ixtisar edərdi. Eyb yox. 10 bölünsün aşağıda mənfi 2,5-in üstüne 3 gələndə 0,5. Sürəti də məxrəci də 10-a vururuq ki, kəsirdən azad olunsun. Cavabımız qalır 20. Dördüncü sualda deyir. Q kubu çıx 7 Q kvadratı üstü gəl 5 bərabər 0 olarsa 3 Q üstü gəl 15 bölünsün Q kvadrat ifadəsini hesablamalıyıq. Burada 3-ü ortaq vuruq çıxarsam qalacaq Q üstü gəl 5 bölünsün Q kvadratı. Və bunu ortaq məxrəcə gətirsək, 3 vurulsun, Q'nun məxrəci 1'dir. Ortaq məxrəcimiz Q kvadratı olacaq. Burada Q kubu üstə gəl 5. Deməli, bizə Q kubu üstə gəl 5 ifadəsinin qiyməti lazımdır. Onu yuxarıdan tapa bilərik. Yuxarıda verilənlə Q kubu üstə gəl 5 bərabərdir. 7 Q kvadratını keçirdirəm. Sağ tərəfi işarəsi dəyişir. Deməli, bunu gətirib aşağıda əvəzləsək. 3 vurulsun, 7 Q kvadratı bölünsün Q kvadratı. Q kvadratları ixtisar edəcək 3 vur 7 bərabərdir 21. 65-ci suala baxırıq. 65-də nə deyir? A kubu kvadratı daha doğrusu. A kvadratı 3-ü keçirdirik bu tərəfə. 5A-nı keçirdirik sağa. Çünki bizdən soruşulan ifadədə 3-lə aynən əlaqəli bir kvadrat var. Yəni 5 ilə əlaqəli heç nə yoxdur. Ona görə bu yuxarıdakı ifadənin hər tərəfini böləcəm A-ya. Yəni baxın, bunu da A-ya bölürəm. Bunu da A-ya bölürəm. Və mənfi 5A bölünsün bunu da. İxtisarlarımız getdiyi zaman, gəlin bunu sürüşdürüm aşağı. Qalır A, üstə gəl 3 böl A, bərabərdir mənfi 5. Və bunun hər tərəfin kvadrata yüksəsə, məndən soruşulan ifadəni ala bilərəm.
Olacaq a kvadratı üstəgəl 2 vur a vur 3 bölünsün a üstəgəl 3 böl a'nın kvadratı bərabərdir mənfi 5'in kvadratı 25. Burada a'lar ixtisac edəcək a kvadratı üstəgəl bu olacaq 9 böl a kvadratı bərabərdir. 2 ilə 3 6-nı verir. 6-nı da sağ tərəfə keçiririk. İşarəsi dəyişir. 25-dən 6 çıxırıq. Cavab eləyəcək 19. 66-cı suala baxırıq. X kvadratı yenə 4-ü saxlayıram. 7x-i mənfi 7x olaraq keçirdirəm sağ tərəfə. Çünki bizdən soruşulan ifadə 7 ilə heç bir əlaqəsi yoxdur. Və hər tərəfi x-ə bölürəm. Bunların hər birini x-ə bölsəm, onda qalacaq x çıxaq 4 bölü x bərabərdir mənfi 7. Və bunu da kvadrata yüksəltdiyim zaman alacağım bizdən soruşulan ifadəni. X kvadratı 2 vur x vurulsun 4 bölü x üstəgəl 4 bölü x-in kvadratı, yəni 16 bölü x kvadratı bərabərdir 49. Burada x-ləri ixtisar edəcək. X kvadratı çıx 8, üstəgəl 16 bölü x kvadratı bərabər 49 və 8-i keçirdəcəm sağ tərəfə. İşarəsi dəyişib 49 ilə toplandığı zaman cavab olacaq 57. 67-ci suala baxırıq. Birinci sadələşmə edib, sonra yerinə x-in qiymətini yazmalıyıq. Sürət sadə ifadədir, ona görə sürəti olduğu kimi yazıram. Məxrəcə keçirik. 2 çıxaq. Üstündə mənfi 1 verilibsə, onu tərsinə çevirməlisiniz. Yəni, 2x bölünsün. 2 minus x yazmalısınız. Burada 2-nin məxrəci 1-dir. Ona görə ortaq məxrəci gətiririk. 2 çıxaq x-dir. Ortaq məxrəci gətirdiyiniz zaman bu hissənin tamamlayıcısı 2 çıxaq x olacaq. Burada da 1. O zaman vurub açırsınız. 4 çıxaq 2x çıxaq 2x. Sürətdə də olduğu kimi yazırıq. İndi bu ortadakı kəsir xətti, baxın bu, əsas kəsir xətti bölməni bildirir. Biz onu vurma kimi yazsaq, aşağıdakını tərsinə çevirib yazmalıyıq. Aşağıdakını tərsinə çevirəndə 2 çıxaq x qalxacaq sürətə. 4 çıxaq, bu hissə bizə 4x verir. 4 çıxaq 4x də düşəcək məxrəcə. Deməli, 2 çıxaq x-lər ixtisar edəcək. 2x bölünsün, aşağıdan da 4-ü ortaq vuruq çıxarsam. Qalacaq 1 çıxaq x və burada da 2-lərə ixtisar aparsan, x bölünsün, 2 vurulsun, 1 çıxaq x. İndi yerinə yaza bilərəm x-in 7-də 6. X bölünsün, 2 vuraq, 1 çıxaq 7-də 6. X-in yerini yuxarıda da yazım 7-də 6-nı. Deməli, olur 7-də 6 bölünsün. Aşağı 1-dən 7-də 6 çıxıram 7-də 1, 2-yə də vururam 7-də 2. Və bu 7-lər ixtisar gedir, qalır 6 bölü 2, onun da cavabı olacaq 3. Keçirik 68-ci suala. x bölünsün, 1 çıxaq x. Bu olduğu kimi qalır. 1 çıxaq. Üstü mənfi 1 yazıldığına görə sürət məxrəc yerin dəyişməlidir ki, x sürətə 1 çıxaq x məxrəcə. 1-in məxrəcinə 1 atıb ortaq məxrəci gətiririk kəsri. 1 çıxaq x ortaq məxrəcimizdir. Bunun tamamlayıcısı 1 çıxaq x olacaq. 1 çıxaq x çıx, digərin kəsrin sürətindəki mənfi 2x yazırıq. Bir də 2x bölünsün, 1 çıx x. Deməli, 2x bölünsün, 1 çıxaq x. Bu kəsir xətti bölməni bildirir. Bölməni vurma ilə ifadə edirəm və məxrəcdəki kəsri tərsinə çevirirəm vurma ilə ifadə etdiyim üçün. Burada bizə 1 çıxaq 3x verir məxrəcdə. 1 çıxaq x tərk edir, qalır 2x bölünsün, 1 çıxaq 3x. Bu da bərabər olacaq. 10-da 3 yazmalıyam x-in yerinə. 2 vur 10-da 3 bölünsün, 1 çıx 3 vur 10-da 3. Yuxarı 10-da 6. Aşağı 3-ü 10-da 3-ə vurursunuz 10-da 9, 1-dən 10-da 9 çıxırsınız 10-da 1. Bu 10-lar ixtisar gedəcək, qalacaq 6 böl 1, onda cavabı olacaq 6. 69-cu suala keçirik. Sürəti açacağım. A kubu üstəgəl 8-i 2-nin kubu kimi düşünməliyəm.
Aşağıdan da 5-i ortak vuruq çıxardıram. Surətdə A üstə gəl 2, müxtəsər vurma düsturunu görür. Birincinin kvadratı, birinci ilə ikincinin hasili, üstə gəl ikinci yerdə dayananın kvadratı, yəni 2-nin kvadratı 4. Bölünsün aşağı olduğu kimi. A üstə gəl 2 ilə gedir, yerdə qalanı yazıram. A kvadrat çıx 2, A üstə gəl 4, bölünsün 5 qaldı. İndi bizə verilən ifadəyə baxın. Bizə verilib a kvadrat çıx 2a çıx 10 bərabərdir 0. Oradan a kvadratı çıx 2a'nın 10 olduğunu tapıram. Gətirib burada yerinə yazıram. A kvadrat çıx 2a'nın yerinə 10. Üstə gəl 4 bölünsün 5. Yəni 14 bölünsün 5. Bu da olacaq 2 tam 10'da 8. Kodlaşdırma olduğundan 10'luq kəsir şəklində yazırsınız. 70-ci sualda eyni. Sürətdən 7-ni ortaq vuruq çıxardırsınız. Aşağıda 27-ni 3-ün kubu kimi düşünüb, kub düsturundan açırsınız. Kub düsturu A kubu çıx B kubuna görə mən yazmalıyam B çıxaq 3, sonra birincinin kvadratı, üstə gəl onların hasili B-nin 3-ün hasili, üstə gəl 3-ün kvadratı, yəni 9. B çıx 3-lər ixtisar gedir, qalır 7 bölünsün. B kvadratı, üstə gəl 3, B üstə gəl 9. B kvadratı üstə gəl 3B çıx 5 bərabərdir 0 verilmişdi sol tərəfdə. Oradan mən B kvadratı üstə gəl 3B'nin 5 olduğunu alıram. Gətirib burada yerinə yazsam. 7 bölünsün 5 üstə gəl 9, yəni 14-də 7 və ixtisar edirəm cavab 2-də 1. 10-luq kəsir kimi yazsaq 0 tam 10-da 5. 71-ci sualda bizə verilib n-lə m-in cəmi kökdə 10 və bunların hasili 2. Deyir m böl n, üstə gəl n böl m ifadəsini hesabla. Ortaq məxrici gətirəcəyik. Ortaq məxrici gətirəndə birinci tərəfi m-ə, ikinci tərəfi n-ə vurmalıyıq. M kvadrat üstə gəl n kvadrat olur. Burada da köməkçi müxtəsər vurma düsturdan istifadə etsək, m üstə gəl n-in kvadratı çıx 2mn yaza bilirik sürətin yerinə. Və indi hər şeyin qiyməti hazırdır. M üstə gəl n-in cavabı kökdə 10-dur. Kvadratı çıxılsın 2 vur. mn-in cavabı da 2-dir. mn-in cavabı 2 olduğundan məxrici də yazırıq 2. Kökdə 10-un kvadratı 10. 2 ilə 2-nin hasili 4. 10-dan 4 çıxıb 2-yə bölürük. 6 böl 2 bərabərdir 3. 72-yə baxaq. A böl B, üstə gəl B böl A-nı soruşur. Ortaq məxrici gətiririk. Ortaq məxric BA. Birinci tərəfi A-ya, ikinci tərəfi B-yə vururuq. A kvadrat, üstə gəl B kvadrat. Müxtəsər vurma düsturuna əsasən bunun yerinə çıxma ilə əlaqəli verilib deyənə, uşaqlar A çıx B-nin cavabı verilib deyənə. Bunu çıxma ilə olan köməkçi düsturdan istifadə edirək, A çıx B-nin kvadratı üstə gəl 2AB yazırıq. A çıx B-nin cavabı kökdə 12 verilib, kvadratı üstə gəl 2 vurulsun, AB-nin cavabı 2. AB-nin cavabı 2 olduğundan məxrici də 2 yazırıq. Kvadratla kök gedir 12, üstə gəl 2 ilə 2-nin cavabı 4, böl 2. Yəni 16 bölünsün 2, cavab 8 olacaq. Keçirik 7 tam 10-da 3. Daha doğrusu 73, 7 10-da 3 nə idi? S bərabərdir mənfi 9 tam 10-da 7. İndi birinci mötərizənin içərisini sadələşdirməyə çalışaq. C üstə gəl 3, burada C kvadratı çıx 25, çıx. Baxın, bu hissədə, deməli, neyini yəyək? 3-ü ortaq vuruq çıxardaq, qalsın C, mənfi 3-ü çıxartdığın üçün C üstə gəl 5 bərabərdir. İndi bu kənardakı kəsri bunlara vurub açıq. Birinci-birinci həddinə vurmalısınız. C üstə gəl 3, C üstə gəl 5 vurulsun. İndi buna vurduğumuz zaman C kvadrat çıxılsın 25-in vuruqların yazaq ki, ixtisarımız görünsün. Sonra kəsri götürüb buna vurmalıyıq. C üstə gəl 3, C üstə gəl 5 vurulsun. 3, C üstə gəl 5. Birinci tərəfə baxsaq, C üstə gəl 5-lər ixtisar gedir, C üstə gəl 3-lər də ixtisar gedir, qalır C çıxaq 5.
İkinci tərəfdə C üstə gəl 5-lər ixtisac edir. Çıxılsın 3 ilə C üstə gəl 3-ün hasili. Yəni 3C bir də mənfi 9 qarşıdakı mənfiyə görə. Bunu da sadələşdirdiyimiz zaman mənfi 2C çıx 14 alırıq. Bərabərdir. Mənfi 2 vurulsun. C-nin qiyməti mənfi 9,7. Çıxılsın 14. Bunları vurduğum zaman 19,4 çıx 14. Cavabımız qalacaq 5,4. 74 də maraqlı suallardan biridir uşaqlar. Deməli, bu soruşulan kəsirdə hər tərəfi ayrı-ayrı x-ə birinci kəsri, ikincində hər tərəfi y-ə böləcəyik. Yəni, ortaq məxrici gətirmənin tərsinə əməl. 4y, y üstə gəl 3 böl y. Yəni, bunu siz ortaq məxrici gətirsəniz, yenə eyni şey verəcək. Burada da həmçinin. Sadəcə belə yazmaqda məqsəd bunların ixtisar getməsi 3 böl x üstə gəl. Burada ixtisar gedir 4, burada da 3 böl y. Bərabərdir. 2 ilə 4 verəcək bizə 6-nı. Üstə gəl, bunların ikisindən də 3 ortaq vuruq çıxarsam, 1 böl x, üstə gəl, 1 böl y qalıram. Deməli, mən bu ifadənin cavabını hesaplamaq üçün mötərizədəki ifadənin cavabını bilməliyəm. Onu da 74-ün şərtində verilibdir ki, 2 böl x, üstə gəl, 2 böl y 8-ə bərabərdir. Baxın, oradan 2-ni ortaq vuruq çıxarsam, qalacaq 1 böl x üstə gəl 1 böl y bərabərdir 8. Deməli, 2-ni nəyə vursam 8 edər. Deməli, bu ifadənin cavabı 4-dür. Onu aparıb yuxarıda yerinə yazsaq. Bunun yerinə yazdım 4. 6 üstə gəl 3 vurulsun 4. Cavab eləyəcək 18. Maraqlı sual tipidir. 75-də eyni qayda ilə gəlin elə birinci sadələşdirək verilərini 4-ü ortaq vuruq çıxarsaq 1 böl x üstə gəl 1 böl y bərabərdir 12. Onu da alıram 1 böl x üstə gəl 1 böl y bərabərdir 3. Soruşulan ifadəni ayrı-ayrı kəsirlər kimi göstərsək, x-ə böldüm, sonra 7y-i y-ə və 6-nı y-ə. 5x-i x-ə böldüyüm zaman 5. Üstə gəl 6 böl x, üstə gəl burada 7, üstə gəl 6 böl y. 5 ilə 7-nin cavabı 12. Üstə gəl bunların ikisindən də 6-nı ortaq vuruq çıxartdığım zaman qalacaq 1 böl x, üstə gəl 1 böl y. Bu ifadənin də cavabını yuxarıda 3 tapdığımdan gətirib yerinə qoyuram 12 üstə gəl 6 vuraq 3. Cavab eləyir 30. İndi 76-ya fikir verək. 76 soruşulan ifadəni yenə də ayrı-ayrı kəsirlər kimi göstərim ki, ixtisarlarımız getsin, biraz sadələşsin ifadə. Deməli, x üstü 4 ilə x kvadratı ixtisar gedir, qalır x kvadratı yuxarıda, aşağıda y kvadratı. Üstəcəl, y üstü 4 ilə y kvadratı gedir, yuxarıda y kvadratı, aşağıda x kvadratı. Bərabərdir. Bu nə deməkdir? X böl y-in mötərizdə kvadratı, üstə gəl y böl x-in mötərizdə kvadratı deməkdir. Bunu da köməkçi müxtəsər vurma düsturundan istifadə etsəm, x böl y üstə gəl y böl x-in mötərizdə kvadratı çıx 2 vurulsun, bunların hasilini yaza bilərəm. Bu birinci mötərizənin içərisinin cavabının 4 olduğu verilib. Ona görə 4-ün kvadratı çıxaq. Bunlar da ixtisar gedir 2. Cavab eləyəcək 14. 77-ci suala baxırıq. 4-ü yuxarıdan soruşulan ifadədən ortaq vuruq çıxardacağım. Qalacaq A üstə gəl 1, kənarda da 7. Bölünsün A üstə gəl B. Bunu da ayrı-ayrı kəsirlər kimi göstəririk, bayaqçı kimi. Bunu böldüm A üstə gəl B-yə, üstə gəl və 7-ni böldüm A üstə gəl B-yə. Burada ixtisarlar getdi, qaldı 4, üstə gəl 7 bölünsün A üstə gəl B. Bu ifadənin qiyməti ən böyük olduğu soruşulur bizdən. Ən böyük olması üçün bu kəsrin məxrəci gərək kiçik ola. Kiçik. Məxrəc kiçik olanda cavab böyük olur. Onda A ilə B-nin yerinə ən kiçik ədədləri yazmalıyıq və bizə şərt verib ki, A ilə B hər ikisi daxildir 2 ilə 9 intervalına. Onda A ilə B-nin yerinə kiçik qiymətləri yazmalı olduğumuzdan A-ya 3, B-yə 4 yaza bilərik. Ən kiçik. Tam ədədlərdən söhbət gedir.
A'nın yerine 3, B'nin yerine 4 yazırıq. Bu kəsrin qiyməti 7 bölü 7 eləyir 1. 4-ün üstünə də 1 gəldiyim zaman cavab olacaq 5. Keçirik 78-ci suala. Deməli, 5-i ortaq vuruq çıxartdım. Oldu A üstə gəl B. Kənarda da 30. Bölünsün A üstə gəl B. Deməli, nə etməliyəm? Ayrı-ayrı kəsirlər kimi göstərməliyəm bunu. 30 bölünsün A üstə gəl B. A üstə gəl B-lər birinci tərəfdən ixtisar edəcək. Qalır 5 üstə gəl 30 bölünsün A üstə gəl B. İndi bizə deyir ki, ən kiçik qiymətini tapın. Bu ifadənin qiyməti ən kiçik olması üçün gərək məxrəc ən böyük ola. Ən böyük qiymət ala. Ən böyük qiymət alması üçün bizə şərt verib ki, A ilə B ikisi də 5 ilə 9-un arasındadır. Demək, bunlar böyük qiymət alması üçün B ilə A-ya böyük qiymətlər qoymalıyıq. B-yə 8, A-ya 7. Onda olacaq 5 üstə gəl 30 bölünsün. Söhbət tam ədədlərdən gedir uşaqlar. Ona görə tam ədədlər qoyuruq. 5 üstə gəl bu 30 bölünsün 15 2 eləyəcək. 5-in üstünə də 2, 7. Keçirik 79-a. Deyir ki, A, B, C 3 ardıcıl cüt natural ədəd olarsa bu ifadənin qiymətini tapın. Burada yerinə ədədlər də qoya bilərsiniz. Ardıcıl cüt ədədlər 2, 4, 6 məsələn qoyub yerinə hesablaya bilərsiniz. Amma ətraflı yazı olsa, burada ardıcıl cüt ədədlərin yazılış formasından istifadə etməlisiniz. Yəni, birinci ədədimiz 2n, ikinci ədəd 2n üstə gəl 2, üçüncü cüt ədədimiz isə 2n üstə gəl 4-dür. Əgər bu ətraflı yazı deyilsə, elə A-nın yerini 2, B-nin yerini 4, C-nin yerini 6 yazıb həll edərsiniz uşaqlar. İndi aşağıya baxırıq. 4-ü ortaq vuruq çıxardıram. Qalır C kvadratı çıx A kvadratı bölünsün B. Və C kvadratı çıx A kvadratını C çıx A, C üstə gəl A kimi vuruqlarına ayırırıq müxtəsər vurma düsturu ilə və ifadədə verilənləri yerinə qoyuruq. C-nin yerinə 2N üstə gəl 4, A-nın yerinə 2N yazmışıq. Çıxdım bunları. Sonra C-nin yerinə 2N üstə gəl 4, üstə gəl A-nın yerinə 2N. Aşağıda da B-nin kvadratı 2N üstə gəl 2-nin kvadratı. Baxaq görək bizə nəyi verir. 4 olduğu kimi 2N-lə gedir, 1, 4 buradan gəlir. Yuxarı 4N üstə gəl 4 qalır. Ha, aşağıda kvadrat yoxdur uşaqlar. B yazıb deyiləcə. Mən də B yazmalıyam. Burada kvadratları silirəm. Baxdım, orada nəsə düz gəlmir. Demək, düz köçütməmişəm şərti. Aşağıda da 2. 2N üstə gəl 2. Deməli, 4 dəfə 4 elədi 16. Vurulsun. Bu sürətdən 4-ü çıxartdıq. Məxrəcdən 2-ni çıxartdınız. N plus 1-lər ixtisar gedir. Bu 2 ilə 4 ixtisar gedir. 2, 16-ndı 2, 32. Yenə deyirəm, qapalı sual olarsa 2, 4, 6 yazıb yerini hesablaya bilərsiniz. Onda daha qısalacaqsınız cavabı. Amma ətraflı yazıda bunu göstərməlisiniz. Cavab edəcək 80, daha doğrusu 32. 80-ci suala baxırıq. 80-ci sual 6 məxrəcinə 1 atıb çarpaz vururuq. X üstə gəl 6, Y üstə gəl 3 Z bərabərdir. 6-nı məxrəcə vurduğumuz zaman 6X, 6Y və mənfi 6Z. Deməli, nə edirik? Baxanda görürük ki, hər tərəfdən 6Y-lər gedir. Çünki eyni işarələrləndir. Sol tərəfə keçdiyimiz zaman islah gedəcək. X-ləri bir tərəfə, Z-ləri bir tərəfə yığaq. 3Z buradadır. 6Z-i keçirdərim Z-in yanına. Müsbət olsun deyə bunlar. 6x sağ tərəfdədir, x-i də atıram sağ tərəfə. Olur 9z bərabərdir 5x. Bizə deyir ki, z bölünsün x nisbətini tapın. Burada z-ə 5, x-ə 9 deyə bilərsiniz. Z bölünsün x bərabərdir z-ə 5, x-ə 9. 5k, 9k da deyə bilərsiniz. Cavab olacaq 5 böl 9. Z-ə 5... X-ə 9. Bir deyək, 80-ci sualda X bölünsün Z soruşur uşaqlar. Z böl X-i yox. X bölünsün Z. X-in yerinə 9 yazmışdıq. Z-in yerinə 5 yazmışdıq.
Onun da cevabı olacak 1,8. Hemen aşağıdaki suala baxdım. Demek 81. suala baxırıq. Yine çarpaz vuracaksınız. X çıxaq 7, Y üstü gəl 3 set. 7 məxrəcini 1 atıb 7'ye vursanız məxrəci 7, X çıxaq 7, Y çıx 7 Z. 7 Y'lər burada gedir. 3 Z, buradaki 7 Z'i atıram sol tərəfə. Bərabərdir. 7 X sağdadır, X də keçidirik sağ tərəfə. İşarəsi dəyişir. 10 Z bərabərdir 6 X. İxtisar eləyə bilərsiniz. 5 Z bərabərdir 3 X. Yəni Z'e 3, X'e 5 deyə bilərik. Z bölünsün X. 3 böl 5 bərabərdir 0 tam 10'da 6. Keçirik 82'ye. X kvadratı çıx 4x üstü gəl 1'in 0'a bərabər olduğu verilibdir. Görək bizdən nə soruşacaq. Bizdən soruşulan ifadədə uşaqlar kvadratsız olanları bir qruplaşdıraq. Kvadratla olanları da bir qruplaşdıraq. Kvadratsız olan sadə formada da olduğu kimi yazıram. Kvadratla olanı isə köməkçi müxtəsər vurma düsturundan istifadə edərək A kvadrat üstə B kvadratından. A üstə B'nin kvadratı çıx 2AB. Yəni 2 vur X vur 1 böl X bundan istifadə edirəm. İndi bunları hesablamaq üçün gərək yuxarıda verilənlərdən istifadə edək. Orada X kvadratı üstə C1'i bir tərəfdə saxlayıram. 4X'i keçirirəm sağa. Çünki 4X'dən əlaqəli soruşulan ifadənin tərkibində heç nə yoxdur. Və cavabda x qalmasın deyə bunların hər birini ayrı-ayrı bölürəm x-ə. Onda nə olacaq? X, baxın, bunlar ixtisar üstə gəlir 1 bölü x bərabərdir, sağda da ixtisar 4. Bundan istifadə edəcəm. İndi x üstə gəlir 1 bölü x-in cavabı 4. Üstə gəlir, burada həmin o 4-ün kvadratı çıx, burada da ixtisarlar gedir 2. 4 üstə gəlir 16, çıx 2, cavabı olacaq 18. 83 M0'dan böyüktür. 2 vurulsun. Baxın, ortak məxrəci gətirirəm bunu. Ortak məxrəcimiz 1 çıxaq M. 1 üstə gəl M. Yəni bunların hasili oldu. Bir sürətdə yazmalıyam. 1 üstə gəl M'i 1 üstə gəl M'ə vurub. Yəni 1 üstə gəl M'in kvadratı üstə gəl. Bu tərəfdə 1 çıxaq M'i 1 çıxaq M'ə vuracağım. 1 çıxaq M'in kvadratı. Belə yazıram, sonra sadələşdirərik. Bölünsün. İkinci tərəfimdə məxrəcində yenə uşaqlar 1 çıxaq M, 1 üstə gəl M ortaq məxrəcdir. Burada bu mötərizələr əslində ehtiyacı yoxdur. Çünki kəsir xəttimiz məhdudlaşdırıbdı yazıları. Ona görə götürdüm mötərizələri. Deməli, sol tərəfə baxsanız 1 üstə gəl M'i 1 üstə gəl M'ə vurmalısınız. Yəni 1 üstə gəl M'in kvadratı çıx. Bu tərəfdə 1 çıx M'i 1 çıx M'ə. 1 çıx M'in kvadratı bərabərdir. 2-nə olduğu kimi yazıram, sürəti açacağım. 1 üstə gəl 2 M üstə gəl M kvadratı üstə gəl 1 çıx 2 M üstə gəl M kvadratı bölünsün. Məxrəci olduğu kimi yazıram. İkinci kəsrə fikir versəniz, ikinci kəsrdə bölmədir. Bölməni vurmaya çevirəndə sürət və məxrəcin yeri dəyişəcək. İndi sürəti yenə də açıb aşağıda yazıram. 1 üstə gəl M'in kvadratını açsam 1 üstə gəl 2 M üstə gəl M kvadratı. Çıx, 1 çıx M'in kvadratını açsaq 1 üstə gəl 2 M çıx M kvadratı. Qarşıdakı mənfiyə görə işarələr dəyişdi uşaqlar. Burada diqqətli olun. 2 vurulsun. Baxın, bunlar ixtisar gedir. Sürətdə 2M ilə mənfi 2M islah gedir. M kvadratından qalır 2 dənə. Yazırıq 2M kvadratı. Üstəcə 1 ilə 1-də 2-ni verir. Bunu da kəsir xəttində çəkib. Bu aşağıda qalan ifadəni məxrəcdə yazacaq. M kvadratlar gedir, 1-lər gedir. Qalır M ilə 2M ilə 2M 4-də. Bərabərdir.
İçi vurulsun yuxarıdan için ortak vuruq çıxartdım. Məxrəc 4M'dir. Bu 4 ile bu 2, 2 ixtisac etdi. Qaldı M kvadratı üstəgəl 1 bölünsün M. M kvadratı üstəgəl 1 bölünsün M yazmışıq uşaqlar. Burada köməkçi müxtəsər vurma düsturunu tətbiq etsək, M çıxaq 1'in kvadratı üstəgəl 2M yaza bilirik. Bölünsün M. Bərabərdir. Deməli, burada da bizdən nə soruşur? İfadənin ən kiçik qiymətini soruşur da, düzdür mü? Baxın, ən kiçik tam qiyməti soruşur. İfadə ən kiçik tam qiymətin alması üçün gərək bu kvadrat hissə 0 olardı. 0'ın üzərinə 2m gəlib, m-ə bölməliydik. 0'ın üzərinə 2m gəlib, m-ə böləndə cavab olmalıydı 2. Və kvadratın cavabı getdikcə böyüdüyündən ifadənin də cavabı böyüyəcəkdi, 2-dən müsbət sonsuza doğru gedəcəkdi. Amma burada biz kvadratın cavabını 0-a çevirən ədədin m bərabər 1 olduğunu görürük. Amma m-lərin yerini biz 1 yaza bilmirik. Çünki m-in yerini 1 yazdığımız zaman məxrəcdə 0 ifadəsi yaranır verilən şərtdə. Baxın. Bu məxrəcdəki 1-lər 0-a çevirir deyə m-lər 1 olduqda məxrəc 0-a çevirir deyə 1 yaza bilmirsiniz. Ona görə 1 yaza bilmədiyiniz üçün oranın qiymətində 0 qəbul eləyə bilmirsiniz. Yəni 0 müsbət sonsuzluqdur bura, amma 0-a almayacaq. Açıq interval götürürsünüz. 2-dən müsbət sonsuzluğa qədər qiymətlər alacaq, amma 2-ni almır, çünki m-in yerinə 1 yaza bilmərsiniz. Aydındır mı? O zaman bizim ən kiçik tam qiymətimiz olacaq 2-dən sonra gələn ədəd 3. Belə maraqlı bir misal, sonu maraqlıdır. 84-cü suala baxaq, bu da eyni məntiqlə gedir. Deməli, ortaq məxrəci gətirəcəksiniz. 1 çıxaq x, 1 üstəgəl x, bunların ortaq məxrəci olacaq. Sürəti 1 plus x-i 1 plus x-ə vurduğunuz zaman kvadratı, 1 çıxaq x-i 1 çıxaq x-ə vurduğunuz zaman kvadratı. Sonra burada bölünsün. Yenə ortaq məxrəc 1 çıxaq x, 1 üstəgəl x olacaq. 1 üstəgəl x-i 1 üstəgəl x-ə vurursunuz. Eləyəcək 1 üstəgəl x-in kvadratı. Çıx, 1 çıxaq x-in kvadratı. Eyni bayaqki misaldan uşaqlar. Demək, birinci kəsrin məxrəcin olduğu kimi saxlayıb sürətini açıram. Sürəti açdığım zaman 1 üstəgəl 2x üstəgəl x kvadratı üstəgəl 1 çıx 2x üstəgəl x kvadratı. Vurmaya çevirirəm. Sürətlə məxrəc yerini dəyişir. Sürəti aşağıda yazıram açaraq. Çıx 1 üstəgəl 2x çıx x kvadrat. Uşaqlar mənfi təsir etdi buraların işarələrinə. Buradakı ixtisarlarımızı görürük. İslahlar var sürətdə. Sürətdə 2 dənə x kvadratı üstəgəl 2. Məxrəcdə nə qaldı? X kvadratlar islah, 1-lər islah, 4x. Yuxarıdan 2-ni ortaq vuruq çıxardıram. X kvadratı üstəgəl 1, aşağı 4x. İxtisarlar gedir, qalır 2-də 1. 2-də 1 qarşıda yazıram. X kvadratı üstəgəl 1 bölünsün x. İndi 2-də 1, sürətə baxın. Sürətə köməkçi müxtəsər vurma düsturunu tətbiq edirəm. X çıx 1-in kvadratı üstəgəl 2x yaza bilərəm. Bölünsün x. Niyə görə üstəgəl ilə yazmadım? Uşaqlar burada sual verə bilər ki, x üstəgəl 1-in kvadratı çıx 2x-də yazıla bilərdi. Bizə şərtdə qoyub ki, x müsbət ədədlər olsun. Əgər x üstəgəl 1-in kvadratına mən çıx 2x belə yazsaydım, bura 0 dediyim zaman x-ə mənfi deyəcəkdim. Növbət mərhələdə görəcəksiniz, mənfi 1. O da bizə deyir ki, x mənfi olmasın, müsbət olsun. Ona görə çıxma ilə əlaqəli olanı yazmışıq. Bərabərdir 2-də 1. Deməli, bu ifadədə soruşur ki, bizdən ən kiçik qiymət alsın bu kəsir. Kəsir ən kiçik qiymət almaqdan ötürü, indi bu yuxarısı hissəyə baxın, bu hissəyə. Bu hissə olmalıdır ən kiçik, kvadratda axı o sürətlə böyür. Onun qiyməti ən kiçikdir, ən kiçik qiyməti də kvadratın həmişə 0 olur. 0-dan böyük ədədlərdir hər zaman bu ifadənin qiyməti. Amma bunu 0-a çevirən ədəd x-dir da, x minus 1-i 0-a çevirən ədəd 1-dir. X-in yerinə mən 1 yaza bilmərəm, çünki 1 yazdığım zaman verilən ifadədə məxrəcdə 0-a çevriləcək.
Məxrəc 0 ola bilməz. Ona görə x-in yerinə 1 yaza bilmirəm. Bu o deməkdir ki, bu ifadə 0-a almayacaq. Amma 0-dan böyük bütün qiymətləri alacaq. Onda belə deyək də. X-in yerinə 1 yazanda bu ifadənin ümumi qiyməti neçə olur? X-in yerinə 1 yazdığım zaman ifadənin qiyməti ümumi 2 olur. Amma 1-i yaza bilmədiyim üçün 2-ni də ala bilməyəcək. Bu 2-ni yumru mötərizə götürəcəksiniz. Yəni ala bilmir. 2 müsbət sonsuzluq. Və bunu da 2-də 1-ə vursanız, 2-də 1-i 2-yə vursanız 1. Müsbət sonsuzluq sonsuz böyük bir ədəddir. 2-də vursanız, 2-də 1-ə vursanız yenə sonsuz böyük bir ədəd eləyəcək. Bunun qiymətlər çoxluğu 1 müsbət sonsuzluqdur. Və bizdən ən kiçik tam qiymətini soruşur. 1 ala bilmədiyi üçün cavab olacaq 2. Bunlar ikisi biraz çətin suallardır uşaqlar. 83 və 84. Keçik 85-ə. 85 tipli suallarda görürsünüz, A üstəgəl 2 böl A və yaxud bunların kvadratı soruşulur. Birinci ifadəyə baxsanız, A kvadratı və 1-i bu tərəfdə saxlayıb 2 A-nı keçirtməliyəm sağa və hər tərəfin A-ya bölməliyəm. O zaman A çıxaq 1 böl A-nın cavabını alıram 2. Buna uyğun cavab var mı? D variantı. D getdi 1-ə. Və bunu hər tərəfin kvadrata da yüksəldə bilərik. Kvadrata yüksəlməsi ilə əlaqəli cavab yoxdur. Amma hər ehtimala qarşı yüksəldək. Çünki sonrakı gedişlərdə onsuz da bizə lazım olacaq. Bir də kvadratına baxaq. Onda olacaq A kvadratı çıx 2 vurulsun. A vur 1 bölünsün. A üstəcə 1 böl A kvadratı bərabərdir 4. Bunlar ixtisar gedir. A kvadratı üstəcə 1 böl A kvadratı bərabərdir. 2 sağ tərəfə keçir. 4 ilə toplanır 6. Görürsünüz, buna uyğun cavab yoxdur. Deməli, 1-ə ancaq D uyğun gələcək. Bu birinci. Keçirəm ikinciyə. Yenə A kvadratı ilə 2-ni bu tərəfdə saxlayıb 8 A ortadakını keçirdirik sağ tərəfə. Və hər tərəfi bölürük A-ya. A-ya bölürük ki, 8 A tərəfində məhcul qalmasın. İxtisar edirik. A üstəgəl 2 bölünsün A, bərabərdir. A-lar gedir 8. İndi baxın, A üstəgəl 2 böl A-nın 8 olduğu variant C-dir. C getdi 2-yə. Və bunun hər tərəfin kvadrata yüksəlsə, buna uyğun variant tapacaq orada. A kvadrat üstəgəl 2 vurulsun. A vur 2 böl A. Üstəgəl 4 böl A kvadratı bərabər 64. A kvadratı üstəgəl, bax bunu yazıram, bir də bunu bu tərəfdə. Burada A-lar ixtisar gedir. 2 dəfə 2, 4. 4-ü də sağ tərəfə atıb 64-dən çıxsanız 60. Buna uyğun da variant yoxdur. Ona görə keçirik 3-ə. Yəni 2-yə uyğun bir dənə variant tapdıq cəmi. 3-ə baxaq. Bəlkə 3-də 2 variant gələ. Deməli, burada nə edirik? A kvadratı ilə 2-ni saxlayıb 4-ə-nı sağ tərəfə keçirdirik. Hər tərəfi A-ya bölürük. Onda olur A kvadratı, A daha doğrusu, A üstəgəl 2 böl A bərabərdir 4. A üstəgəl 2 böl A bərabər 4, A variantıdır, getdi 3-ə. Bunun hər tərəfin kvadrata yüksəldi, kvadratdan əlaqəli görək nə tapırıq. A kvadrat üstəgəl 2 vur A vur 2 böl A üstəgəl 2 böl A-nın kvadratı eləyəcək 4 böl A kvadratı bərabər 16. Onda olur A kvadratı üstəgəl bunlar gedir 4. 4 böl A kvadratı bərabər 16. A kvadratı üstəgəl 4 böl A kvadratını sol tərəfdə saxlasam, 4-ü sağ tərəfə keçirsəm cavab 12. Buna aid Y variantı var. Y variantını yazırıq 3-ə. 1D, 2C, 3AY. 86 eyni ilə. Deməli, A kvadratı çıx 3-ü saxlayıb, 3 A-nı keçirdim sağ tərəfə, hər tərəfi A-ya bölürük. Məqsəd sağ tərəfdə məhcul qalmasın. A çıxaq, 3 bölünsün A, bərabərdir, bu burada ixtisar gedəcək, bərabərdir 3. Baxaq görək, B variantı getdi 1-ə. Bu hər tərəfin kvadrata yüksəldik, bəlkə bundan əlaqəli bir şey tapa bildik. Birincinin kvadratı çıx 2 vur, birinci vur, ikinci, üstəgər 3 böl A-nın kvadratı, 9 böl A kvadratı, bərabərdir 9. A-lar ixtisar gedir, onda A kvadratı üstəgər 9 böl A kvadratı, bərabərdir bu 2 ilə 3,
Mənfi 6 eləyir. Qarşısında mənfi var. Sağ tərəfə keçəndə 9-un üstünə 6, 15. Buna uyğun variant var mı? Yoxdur. Ona görə 1-ə ancaq B uyğun gəlir. Bu 1. Keçdim ikincisinə. A kvadratı mənfi 3 saxlayırıq. 6 A'nı sağ tərəfə keçirdik. Və hər tərəfi bölürük A'ya. Onda olacaq A. Çıxaq 3 böl A bərabərdir 6. Kvadrata yüksəl, buna uyğun cavabı tapaq. Y variantı buna uyğundur. 2'ye Y. İndi kvadrata yüksəldək görək nə olur? A kvadratı çıxaq 2 vur A vur 3 böl A. Üstə gəl 3 böl A'nın kvadratı, yəni 9 böl A kvadratı bərabərdir 36. A kvadrat üstə gəl 9 böl A kvadrat bərabərdir. Bu, mənfi 2 ilə mənfi 3 mənfi 6-nı verir. Sağ tərəfə keçib 36 ilə toplananda 42. Buna uyğun variant da yoxdur. Keçirik 3-cü suala. A kvadrata çıx 6-nı saxladım. A keçdi sağ tərəfə. Hər tərəfi böldüm A'ya. Onda oldu A çıxaq 6 böl A bərabərdir 1. A çıxaq 6 böl A bərabər 1 A variantı getdi bura. Bunda hər tərəfin kvadrata yüksəlsək. A kvadrat çıx 2 vur A vur 6 böl A. Üstə gəl 6 böl A'nın kvadratı, yəni 36 böl A kvadratı bərabərdir 1. Burada ixtisarlarımızı görürsünüz. A kvadratı çıx 2 dəfə 6, 12. Üstə gəl 36 böl A kvadratı bərabərdir 1. Məhsulları bir tərəfdə saxlayırıq. 12-ni sağ tərəfə keçsə işarə dəyişib, 1 ilə toplanır, olur 13. Yəni C variantı gedəcək 3-ə. 1, B, 2, Y, 3, A, C. Keçirik 87-ci suala. Deyir ki, 87-də maraqlı sualdır və yeni sualdır. Uşaqlar, bax, toplunun yeni sualdır. Köhnədə yox idi. A çoxluğunda deyir, verilibdir hansı elementlər? Bu kəsrin qiymətini tam ədədə çevirən n-lər. Bunu tam ədədə çevirən n-ləri tapmaq üçün bunları ayrı-ayrı n-ə bölürsünüz. Və böldüyünüz zaman nə görürsünüz? Görürsünüz, burada 2n kvadratı çıx, ixtisar gedir 5n, üstə gəl 12 bölünsün n. Yəni, burada tam ədədə çevirmək üçün bizə mane olan yer, yecanə yer 12 bölünsün n-dir. Yəni, uşaqlar, qısası belə deyə, buradakı sərbəst həddin bölənlərin axtarmalısınız. Sərbəst ədəd 12-dir. 12-nin bölənlərinə baxırıq. 12-nin tam ədədə çevirən natural bölənlər, natural bölənləri yazmalısınız. 12 hansı natural ədədlərə bölünür? 1-ə, 2-yə, 3-ə, 4, 6 və 12-yə. Demək, A çoxluğu bunlardan ibarətdir. Bu N yazmayım. N bunlara bərabərdir. Həm də A çoxluğu buna bərabərdir. Yəni, belə yazıram qarşısında. İndi digər kəsrə baxaq. Digər kəsrdə də yenə 3n üstü 4 üstə gəl 11n kvadratı çıx 18 bölünsün n yazılıb. Burada da ayrı-ayrı kəsirlər kimi götürüb n-ə bölsəniz 3n kubu üstə gəl 11n kvadratın n-ə bölsəniz 11n çıxaq 18 bölünsün n. Yəni burada n-lərimiz nə olmalıdır? 18-in bölənləri. 18 bölünür 1-ə, 2-yə, 3-ə, 6-ya, 9-a və 18-ə. Bu da B çoxluğundadır. İndi A ilə B-nin ortaqlarına baxaq. A ilə B-nin ortaq bölənlərinə baxsanız, görürsünüz ki, 1 var hər ikisində. 2 var, 3, bir də 6 var. Başqa yoxdur. İndi yerləşdirək bunları. Demək, ortaqlarda 1, 2, 3, 6, 1, 2, 6 yazılıb, 2, 3-dür demək ki. Sonra A'nın geri qalanı A'da 4-dən 12-dir. 4-ü yazıblar. P-miz demək 12-dir. B-nin geridə qalanları 9-dan 18-dir. 18-i yazıblar diaqram içində. 9-u yazmayıblar. Deməli, K 9-dur. Bizə deyir, P üstə gəl, Q üstə gəl, K cəmini tapın. P-ni 12 tapdıq. Q-ni 3, K-ni isə 9. Və cavabımız olacaq 24. Qəşək sualdır uşaqlar. Yeni sual tipidir. Diqqətli olun. 88-ə baxırıq. Son iki sualımız qaldı. Deməli, 88-də məxrəcə baxıq. Məxrəc
8'i 2'nin kubu kimi düşündüğümüz zaman a çıxaq 2, a kvadrat üstəgəl 2, a üstəgəl 4'dür birincinin məxrəci. Sürəti sadələşdirə bilmirəm, hələ ki belə saxlayıram. Çıx, bunu da sadələşdirə bilmirəm, belə saxlayıram, bunları ortaq məxrəci gətirəcək uşaqlar. Ortaq məxrəc bunların hasilləri olacaq. Yəni elə bir hasil yazmalıyıq ki, yuxuların hər biri burada olsun. A çıx 2 də var, A kvadrat üstəgəl 2, A üstəgəl 4 də var. Birinci məxrəcində bunların hər biri olduğu üçün heç nəyə vurmursunuz. Heç nəni bir ilə əvəz eləyə bilərsiniz. İkincidə A çıx 2-yə vurulmalıdır. 2 çıx A, 2 çıx 3A-nı A çıx 2-yə vurub açıram. Olacaq 2A. Çıx mənfi 4 olmalıdır. Qarşıdakı mənfiyə görə üstəgəl 4. Sonra mənfi 3A'nı A'ya vurduğum zaman mənfi 3A kvadratı. Qarşıdakı mənfiyə görə üstəgəl 3A kvadratı. Və çıx 6A. Çıxılsın. 3'ü də vurmalısınız uşaqlar burada. Bunun tamamlayıcısı A kvadrat üstəgəl 2A üstəgəl 4. 3'ü buna vurub açmalıyıq. Mən sürəti biraz sürüşdürüm bu tərəfə. Elə yazım ki, sığsın hamısı. 3A kvadratı, mənfi 6A, mənfi 12. Belə. İndi baxırıq. 3A kvadratlar görürük ki, getdi islah. Sonra A kvadratı qaldı. A kvadratın yazdım. 16A çıxdım 2A'nı 14A. 14A'dan 6A'nı çıxdım 8A. 8A'dan 6A'nı çıxdım 2A. Yəni, üstəgəl 2A. Sonra sərbəst ədədlərə baxıram. 12 üstəgəl 4, 16. 16'dan da 12 çıxdım 4. Belə qaldı sürət. Məxrəci olduğu kimi yazırıq. Və görürsünüz ki, məxrəci olduğu kimi yazanda burada ixtisarlarımız gedir. 1 bölünsün A'nın kvadratı. A'nın da cavabını nə verib bizə? 1,5. 1 bölünsün A'nın kvadratı neydi? A çıxaq 2. 1 bölünsün 1,5 çıxaq 2. Yəni, 1 bölünsün, mənfi 0,5. Sürətdə məxrəcdə 10-a vursanız, 10 bölünsün 5, amma mənfi. Bunun da cavabı olacaq, mənfi 2. Ətraflı yazdı, ətraflı yazılarda mənfi ola bilər cavab. Və sonuncu suala baxırıq, 89. Deməli, uşaqlar, birinci tərəf olduğu kimi yazırıq. Mən bunu biraz... Kiçik yazım ki, sığdıra bilim. Heh. 6B üstəgəl 9, üstəgəl yuxarı 4B kvadratı üstəgəl 18, aşağıda 8B kubu üstəgəl 27-ni 2B-nin mötərzədə kubu, 27-ni isə 3-ün kubu kimi düşünüb, kub düsturu ilə açacağım. Yəni 2B üstəgəl 3. Bir də 4 birincinin kvadratı çıx, birincinin ikincinin hasili, üstəgəl ikincinin kvadratı. Üçüncü tərəfdə kəsrdə olduğu kimi yazıram. İndi birincinin tamamlayıcısı 2B üstəgəl 3-dür. İkincinin tamamlayıcısı elə 1-dir, üçüncü də isə, mötərzəni bağlayım, 4B kvadratı çıx, 6B üstəgəl 9-dür. Üstəgəl 9 bərabərdir. İndi ortaq məxrəcimiz olacaq elə ortadakı ifadə. Çünki bunun tərkibində bütün vuruqlar var. Birinci tərəfdə 2-ni 2B üstəgəl 3-ə vurursunuz. 4B üstəgəl 6 üstəgəl. Orta olduğu kimi 4B kvadratı üstəgəl 18 çıx. 1-i də vurduğunuz zaman... eləyəcək mənfi 4B kvadratı o mənfi 1 olduğu üçün işarələr dəyişəcək. Üstəgəl 6B çıx 9. Bərabərdir. Baxaq görək nə qalır. 4B kvadratlar getdi. 4B ilə 6B bizə verəcək 10B-ni. Sonra 18-dən də 9 çıxanda 9 qalacaq. Burada da bir dənə 6 var. 6-ya da baxaq. 6, 18 eləyir 20. 4, 24-dən də 9 çıxırıq, 15. Üstəgəl 15. Məxrəci olduğu kimi yazaq.
Sürətdən 5 ortaq vuruq çıxardırıq. Qalır 2B üstəgəl 3. Görürsünüz, aşağıdakı 2B üstəgəl 3 ilə ixtisac edəcəklər. 4B kvadrat çıx, 6B üstəgəl 9. Bunlar ixtisac etdi, indi yerinə yaza bilərik biz. B-nin 2,5 yazacaq yerinə. 4 vur 2,5-in kvadratı eləyir, 6,125 çıx. 6 vur 2,5, üstəgəl 9. 5 bölünsün, baxın, bu hissənin cavabı 25. Sonra çıxılsın, 6-nı 2,5-ə vurursunuz, 15, üstəgəl 9. Məxrəcimiz 19, sürət 5. Deməli, cavab 19'da 5. Belə, əziz uşaqlar, rasional kəsirlər bölməsində izahını bitirdik. Növbəti bölməmiz kvadrat köklər olacaq. Kanala abunə olmağınızı və əgər fikirləriniz varsa, maraqlı fikirlərinizi rəy bölməsində yazmağı unutmayın. Dərslərə qeydiyyatdan keçmək üçün və sınaq qrupumuza qeydiyyatdan keçmək üçün 055 438 34 83 WhatsApp nömrəsində əlaqə saxlaya bilərsiniz uşaqlar. Hələlik özünüzə yaxşı baxın.